sabahınız xeyir olsun. Komandamız yenə də böyük həvəslə sizin üçün növbəti verilişi hazırlayıb ərsəyə gətirir və bugünkü qonaqlarımızdan danışacağımız, müzakirə edəcəyimiz mövzulardan hələ də narahatsızsa, onda bu iki saatı mütləq bizi izləyin. Sevinç, sevgi və sürpriz ol bir gün diləyə ilə sabahınız xeyir və soyuqdur. Yollarda da tıxac müşahidə olunmaqdadır. Doğrusu və soyuqdur. Yollarda da tıxac müşahidə olunmaqdadır. Doğrusunu deyim ki, belə havada romantika görə bilən insanlara bir qədər qüddə hissi ilə yanaşıram. Bunun əksi olaraq bu havada üşüyən, darıxan, sıxılan insanlara demək istəyirəm ki, əsas istiliyi gərək öz qəlbimizdə, hərarəti istiliyi gərək qəlbimizdə hiss edə bilək və onu insanlara ötürməyi bacaraq. Bunda soyuq bizə təsir etməz və biz də üşümərik. İki saat ərzində sizi isti və maraqlı mövzular, müzakirələr gözləyir. Dəvətlisiniz. Sevinç, səncə bugün sosial şəbəkədə ən çox hansı statuslar yazılacaq? Yağış və tıxac. Və? Romantika. Və gənc qızlar və yaxud oğlanlar əllərində bir kofe və yaxud çay fincanı pəncərə qarşısında şəkillərini paylaşacaqlar. Yəni, əsl çay havasıdır da demək olar. Səhər işə gələnə qədər çay içməyə vaxt tapırsınız? Ah, mən bugün səhər 3 fincan çay içmişəm. Nə vaxt? Saat 10-da artıq 3 fincan. Nəzər alsaq ki, mən səhər 6-da yuxudan. Fərq etməz, normada artıq sən 1 stəkan çay limiti saxlamısan. Gün ərzində 4 dəfə çay içilməlidir. 4 dəfəni keçmək artıq biraz təhlükəyə. Qara çay yoxsa fərqi var mı hansı çay? Fərq etməz. İstənilən çayı 4 dəfəni keçdinizsə, mütəxəssislər məsləhət görür ki, əvəzinə su içməyiniz lazımdır. Ki, Sevinç də su içməyi sevmir. Bəli, ən artıq da qış aylarında. Amma su da yaxşı. İstəyən kimi öskürməyə başlayıram. Aha, su amma daha faydalı işgidir. İlıq su içməliyəm, ilıq su da içmək mümkün deyil, ona görə məcbur olaram. Adətən dietoloqlar və həkimlər deyirlər ki, qəbul etdiyiniz çay və yaxud da ki, meyvə şirələri, qəbul etdiyiniz şorbalar daha doğrusu, suyu əvəz edə bilməsiniz, ayrıca bir su da içməlisiniz. Onun heç nə əvəz eləmir. Heç nə əvəz eləmir, təmiz, saf formada qəbul olunan su. İndi mən sizinlə bir fikri bölüşəcəm. Ola bilər ki, tamaşaçıların bəziləri bu fikri ilk dəfə eşitsinlər və hətta sərt reaksiya versinlər. Çox adam elə bilir ki, xüsusən də bizim adətlər və ənənələri çox da araşdırmayan insanlar elə bilər ki, Azərbaycanda çay mədəniyyəti, çay içmək mədəniyyəti çox qədimlərə gedib söykənir. Amma əslində cəmi bir əsrlik yaşı var. Çayın Azərbaycana gəlişi 1917-ci ildə olub və həmin illərdən sonra hardasa 20-ci illərdə ilk dəfə çay zavodu tikilməyə başladı. Sən istərsən, mənə bir sual yarandı ki, 17-ci əsrə qədər biz nə içmişik? Şərbət içmişik. Şərbətlər içmişik. Daha sonra ilk dəfə Lənkəranda əkilib, daha sonra Zaqatalada əkilib və də artıq 20-ci illərdən sonra zavod formasında başlayıblar artıq çayları qablaşdırmağa. Çay bizə şərqdən gəlib, düzdür, Çin tərəfdən gəlibdir. Hətta sizə deyərdim ki, bugün xüsusi olaraq bizim verilişimiz üçün armudu stəkan gətirmişəm. Çünki armudu stəkan da çox adam elə bilir ki, Azərbaycan mədəniyyətinin bir hissəsidir. Amma bizə bu yaxın qardaş ölkə Türkiyədən mənimsənilmiş bir mətbəx elementidir və həmişə mənə sual doğrudur ki, nəyə görə çay, belə deyək, armudu stəkanlar niyə bu formada olurlar? Bunun hikməti nədir? Daha sonra araşdırdıqca mənə məlum oldu ki, çay bardağı, yəni armudu stəkan iki hissəyə bölünüb. Birinci hissə bir qədər enli, sonra dar, daha sonra daha qabarıq formadadır. Sən demə, biz çay içərkən birinci hissənin içəndə ikinci hissə, yəni çayın aşağı hissəsi stəkan soyuyur deyə, son anlarda, yəni çayın axırına çatanda bizə soyuq çay içmək zövb vermir deyə məhz bu formada eləyirlər. Amma ilk dəfə bu məhz Türkiyədə 1900-cü ildə artıq çox məşhur Paşa Baxca adlanan şüşə zavodu istəyir bu cür formada çay bardaqları istehsal eləsin. Və adi çay bardaqları çox məsrəf tələb elədiyindən onlar məcbur olar onu kiçilsinlər, balaca eləsinlər və qışda əllərini isitmək üçün, yayda isə belə tutub içmək üçün yüngül olduğuna görə məhz bu cür formada bardaqlar istəyirsə. Həm də bu ona gətirib çıxardır ki, çay, məsəl üçün, su kimi bir nəfəsə başa çəkiləcək içki deyil. Çay qurtum-qurtum az-az içmək niyə? Çayın çünki bir xidməti də odur ki, həyatımızda dostlarımızla münasibətlərimizi möhkəmləşdirir. Qonaq pərvərliyin simvoludur. Bəli, çay bəhanədir əslində. Bu ərəfədə də biz çayın yanında çox zəngin süfrə açırıq. Diyetanı pozaraq bütün ətrafdakılardan istifadə eləyərək arada bir qurtum-qurtum çay içmək lazımdır. Qızlar, bu arada mən əlavə eləmək istəyirəm ki,
Əsas Çində yarandı bu çay içmək adət ənənəsi. Sonra Avropaya, İngiltərəyə keçdi. Biliriz ki, İngiltərədə saat 5, 5 o'clock bəli var. Saat 5-də olar ingilislər çay içməyə başlayırlar. Bu arada əvvəl çay kasalarda içilirdi Çində. Sonra qulp məhz ingilislərin təklifi ilə həmin o daha fincanlara, bəli, çünki içə bilmirdim, fincanlara, kasalara qulp qoyuldu və fincan kimi içilməyə başladı. Necə oldu ki, ümumiyyətlə, çay mədəniyyəti gəldi İngiltərəyə? Yox, Yekaterina deyildi, hansı Hersaginya idi, unutmuşam. Hersaginya özü çay həvəskarı olub və adətən İngiltərədə 16-cı əsrdə insanlar işdən sonra çox içirdilər, içki içirdilər və alkoqola meyilli olurdular. Onda Hersaginya fikirləşdi ki, necə edim ki, mən bu insanları saat 5-dən sonra alkoqola olan meylini yığışdırım, fikirləşir ki, yaxşı bir çay mərasimi fikirləşim saat 5-də və bütün insanları süfrə arxasında şarab və ya spirtli içki içməyə deyil, məhz çay içməyə dəvət edək. Bu haqda kitab da yazıb, xüsusi çay mədəniyyəti haqqında, etiket haqqında. Və onlar da bizim kimi çay süfrəsini digər şirniyyatlarla, məzələn, çərəzlərlə zəngin eləyirlər. Və bir də ingilislər bilirsiniz də çayı südlə içirlər. Hətta fransızlar, onlar südlə içirlər çayı. Klasik. Sonradan da əlavə də eləyirlər, bəzən süfrəyə də elə gətirirlər. Amma fransızlar ümumiyyətlə çay süfrəsinə tortusuz təsəvvür eləmirlər. Yəni, çay içəcəklərsə, mütləq incəlik olaraq biz həmişə fransız xanımlarını misal çəksələr də, amma demək ki, süfrələrinin vaz keçilməzi O qədər ingilislər titiz yanaşırlar ki, buna süt və çay. Onun üstündə inan əsrlər boyu mübahisə edirlər. Birinci çay tökək, yoxsa süt tökək? Bizdə də o illərdə müzakirə olmuş ki, çay süzəndə birinci dəmi süzmək lazımdır, yoxsa suyu süzmək lazımdır. Bizdə də bu müstəvidə müzakirələrimiz davam edir. Axırlar belə qənaətə gəldilər ki, birinci südü süzək, sonra üstündən çay süzək. Çünki stəkanın çini qabını, çinini zədələyə bilər birinci qara çay süzəndə. Məhz ona görə də bu incə belli, yəni Türk ərədətən bunu incə belli edilir, biz armudu stəkan deyirik. Məsələf də sən dediyin kimi fincanın qulpu, əlavə elementləri ayrıca bir məsələf olduğuna görə ilk dəfə qulpsuz və heç bir elementi olmayan özü də şəffaf ona görə olundu ki, çayın rəngini türklər daha aydın görmək üçün ki, nə ayarı tutmaq üçün ki, nə qədər tünddür, nə qədər açıqdır, məhz ona görə bu cür bardaqlar. Bu arada Çin sözündən əmələ gəlib, Çindən gətirildiyi üçün o zaman farfor dediyimiz porselen və yaxud da ki, farfor Çindən gətirildiyi üçün onu elə belə də ad veriblər, çini qablar. Nəyinə çay içməyə xoşlayırsınız? Mən balla çay sevirəm. Qatırsan içinə? Yox, içinə, ümumiyyətlə, çayın içinə bəzən süd, bəzən mürəbbələr, bəzən limon, hərə zövqünə görə nələrsə əlavə edir. Mən çaya heç bir əlavə eləməyi sevmirəm. Çayın yanında bal sevirəm və çayın yanında kişmiş sevirəm. Mürəbbə sevirəm çayın yanında. Mürəbbə olmasa çay içməyə mənə çətin olur. Mürəbbənin yanında da üzərinə də ləbləbi xoşlayıram. Amerikada, Kanadada daha doğrusu. Çayın içinə qazlı su da əlavə edirlər. Çox maraqlıdır. Ancaq Amerikadan çıxar belə yeni bir ölkə özü nəsə əlavə edirlər. Əhalinin 80%-i buzlu çay içir içəri. Amerika həmişə istəyirək özünün mədəniyyətini, özünün mətbəxini yaratsın. Yoxdaq onlarda. Orada hər şey gəlmədi. Onlar nəyisə həmişə belə maraqlı bir şeylər fikirləşməyə, düşünməyə çalışırlar. Türklər qənd atır, kəllə qənd atır. Amma yalnız mənə elə gəlir. Çünki mən araşdıranda gördüm ki, hər kəs bu çayı nəsə əlavə edir. Məsələn, Koreyada soyuq şəkildə çay içirlər. Nə qədər inad eləsən də deyirlər ki, yox, biz çayı nə, dəhşət, siz bizdən isti çay istəyirsiniz deyə ofisantlar sual verirlər. Amma mənə gəlir ki, yalnız Azərbaycanlılar, çünki araşdıranda qarşıma ancaq bu fakt çıxdı ki, yalnız Azərbaycanlılar çayın özünə heç nə əlavə etmirlər. Ola bilər ki, kəklik otu əlavə etsinlər. Limon əlavə edir. Rusiyada da çaya heç bir əlavə edilmir, yanında şirniyyat verilir. Yanında əlavə olunan bütün içiləcək. Pakistanlılar belə süd əlavə edir. Bir hindistanlı xanımın evində idik. Dedi ki, mən sizə Hindistan çayına dəvət edim. Fikirlətdim, yəqin Hindistan çayı bizim düşündüyümüz Ceylon, Hindistan ətirli qoxulu qara çaydır. O mənə sütlü çay təklif eləyəndə mən sən şoktaydın. Yoxladın çayı bilməsin. Yoxladım, heç içə bilmədim. Bəlkə ağız dadına bax. Hə, süt və çay. Üstədə məndən bilirim yalnız elə. Yenə deyinir, bu adam nə qədər deyinir. Nə dedi qızlar, xatırladın. Hər şeydən danışırlar, hər şeydən başlar. Çıxır çaylarını mən dəmləyirəm. Hər şeydən başları çıxır. Halid bizi görməyib. Amma demirlər ki, çayın əsas səbəbkarı mənəmi.
Çox sağ ol, Xalit. Necəsiz qızlar? Sabahınız xeyir olsun. Sabahın xeyir. Sabahın xeyir, Xalit. Çox narazıdır, həmişə çox deyinir. Niyə? Çünki hər səhər 3 ayrı-ayrı çay dəmləməli olur. Mənim üçün ağ çay dəmləyir, Səma üçün yaşıl çay dəmləyir, Sevinc üçün isə qara çay dəmləyir və hər səhərdə bax bu cürə danışır ki, qızlarım, heç olmasa burada deyil bir razılığa gəlin, heç olmasa çayın rəngində razılığa gəlin, üçünüz bir çay için. Niyə alınmır? Qızların, qızların kaprizləri Xalidi yorubdur. Çox sağ ol, təşəkkür edir. Sən çay gətirməsəydin, nə bizim söhbətimiz maraqlı olardı, nə də qonağımız rahat danışa bilərdi. Bir də çayla bağlı çox maraqlı hadisə yadıma düşdü, tarixdə baş vermişdi. Ah, Hindistandan, Hindistandan və Çindən gəlib çay və ilk dəfə ingilislərin müstəmləkəsi altında olub təbii ki Hindistan. Bir dəfə bu çay daşıma prosesində gəminin birində, yük daşıyan gəmilərin birindən çay, yəqin ki məktəbdə tarixdə bu faktı oxumusunuz, çay kütləvi şəkildə tökülüb dənizə və orada böyük bir çay, həm də o tarixi hadisəyə çay dəstgahı deyirlər. Yəni, mənə ilə gəlir ki, fərqi yoxdur. Açıq rəngdə, yaşıl rəngdə, yaşıl çay, ağ çay. Ümumiyyətlə, çay indi... Bir ağ və yaşıl çaydan istifadə edir. Və az. Çay içərkən əsas məsələlərdən biri odur ki, biz çay ağ və yaşıl çaydan istifadə edir. Və az. Çay içərkən əsas məsələlərdən biri odur ki, biz çayı həddindən çox içməyək. Çünki biz həqiqətən çayı çox içirik. Mən fikir vermişəm, hansı insanlar həddindən artıq tünd çay içir, mənim timsalımda qan təzyiqi aşağı olan, tonusu aşağı olan insanlar sanki bədənləri tələb edir, kafein istəyirlər. Bilirsiniz də, qan təzyiqi aşağı olanda nə olur? İnsana kafein vururlar. Bilmirəm, bu mənim öz düşüncəm belədir və biz şuuraltı olaraq bədənimiz daha doğrusu kafein istəyir və öyrəşmişik, bəli, tələb edir və öyrəşmişik kafeini nədən alaq? Çaydan. Çaydan və yaxud da ki qəhvədən. Amma bizdə qəhvə də çox geniş yayılmır. Çayı çox tünd içmək ziyandır. Çayı dəfələrlə çox içmək ziyandır. Çalışın bu asılılığınızı biraz normaya salın. Qızlar, mən yorğun olanda necə yorğun oluramsa olum. Yaxşı dəmlənmiş tünd çay, təzə dəmlənmiş tünd çay. Mən bütün yorğunluğumu aradan qaldırır və mənə doğrudan toz verir. Necə dəmlirsən çay, Sevinç? Bu arada özümü tərif edeyim ki, mən yaxşı çay dəmləyirəm. Başla, izah edirdən sonra Sevinc dadlı olur. Həqiqətən dadlı olur. Bir problem olur ki, Sevincin dəmlədiyi çayda o qara çay olur. Mən çox istəyərdim o ağ çay dəmləsin. Həmişə efirdən sonra Sevinc bizi çayla sevindirir və bəhbəhlə çay içib Sevinci tərif edir. Sadəcə fərqini bilmək istəyirəm ki, hərəniz mənə öz çay reseptinizi öyrədəsiniz. Bəlkə mən çayı çox əlavə edirəm, çox çay da qoyuram. Qara. Qara, çünki o quru çay. Çay dəm olanda, quru çay dəmli olanda, quru çay çox əlavə edəndə, çay çox yaxşı, həm də astavam xodda dəm alanda və onu qaçırmayanda, o çox yaxşı dəm alır, bütün yarpaqlar açılır, çox yaxşı dəm alır və bir də ilk lülək çayı deyilən bir ifadə var. Yəni, ilk süzülən çay o ən dadlı çay olur, onu biləsiniz. Və artıq özünüz ayarlayacaqsınız ki, azmı tökəcəksiniz dəmindən, yoxsa ki, nə qədər tökəcəksiniz. Yəni, yaxşı dəmlənmiş çay açıq içilsə belə, yenə də onun dadı dadı hiss olunur. Səma, sənə də resim. Mən çay dəmləyəndə ən əsası çalışıram ki, dəm çayınıqını əvvəlcədən isti, təmiz olsa belə isti suyla yaxalayım. Dəm çayınıqı isinsin ki, onun içərisində su əlavə olanda biraz soyumasın. Daha sonra əvvəlcədən tökdüyüm dəm, yəni quru çayı mütləq bir balaca isti su əlavə edib, yarpaqların açılmağına nail oluram. Biraz o genişlənib, yumşaldıqdan sonra suyun qalanı əlavə edib dəmə qoyuram. Son zamanlar çayı birbaşa odda dəmləməyi sevmirəm. Yəni, dəmir üzərində odda dəmləməyi sevmirəm. Bunda çay zavodlarının birində səyahət eləmişdim. Orada texnolog mənə izah etmişdi ki, əslində çayı biz od üzərində yox, kənarda, masa üzərində, amma üstünü isti bastıraraq dəmləməliyik. Bu çayı oda qoymağı tövsiyə eləmirlər. Mən isə çayı dəmləyəm. Mən Səma dediyi kimi eləyirəm. Su ilə isitdiyim çaynıqda çayı dəmləyirəm əvvəlcə. Sonra oradakı quru çayı biraz öz öz az suda nəmləməsini gözləyirəm, sonra su əlavə edirəm. Amma öncə sudan danışmaq istəyirəm ki, çayı hazırlamaq üçün suyu xüsusi hazırlayıram. Birincisi, nənələrimizdən belə bir söz eşitmişik, yəqin hamınız eşitmişsiniz. Çayınıqın altın yandır qızsın, qalxın bir çay dəmləyim qətiyyən.
hər dəmlənən çay üçün suyu yenidən qaynatmaq lazımdır. Bəli. Artıq bir dəfə qaynayan su ilə çay dəmləmək olmaz. Doğrudur. Və çay hansı su hansı mərhələsində həmən çayın olunur, çay dəmlənməlidir. Axı 3 mərhələsini keçir çay, bəli, su qaynayarkən. Birincisi çox kiçik qabarcıqlar yığılır üstünə, sonra onlar orta ölçüyə gəlir və bir də başlayır pıqqıltı ilə qaynamağa. O pıqqıltı ilə qaynayan su çay üçün zərərlidir. Ondan çay dəmləmək qətiyyən olmaz. İkinci mərhələ var, qabarcıqlar böyüyür. Böyüyür, amma tam kiçik də deyil, tam böyük də deyil. Həmin vaxtda mütləq çay həmin sudan dəmlənməlidir ki, faydalı olsun və çayın tərkibi ölməsin. Maraqlıdır. İndi bizə sual verər bizdən böyük yaşlı xanımlar, yetkin xanımlar, illərin çay dəmləyən ailədə işləyən, ailədə olan xanımları ki, biz onu necə ayarlaya bilərik? Axı çaynikin içərisində suyun o qabarcıqlarını kim də o qədər ölçür? Amma səsindən zamanla necə biz artıq stəkana çayı tökəndə, qarasını tökəndə biliriksə ki, bu qədər qara bizə bəs edəcək ya yox, o ayarı tuta bilirik. Eləcə də səsindən artıq biləcəyik ki, bu zamanı da altını söndürmək lazımdır. Qızlar, bəlkə bu zamanla gəlir. Bəlkə bizim içimizdə yığılıb qalan bəzi suallar var. Var suallarım, çox sualım var. O suallarımızı qonağımıza ünvanlayaq. Əla olar. Onu da keçək müzakirə masamıza. Keçək, bəli, bir neçə saniyədən sonra da studiyamızda qonağımız olacaq. Tabandasız biz mövzumuza davam edirik. Boğazımızı çayla yaşlayırıq. Sizə də bu mövzu maraqlıdırsa, siz də bir çay dəmləyib bizimlə bərabər çaydan zövq alaraq söhbətimizdən də məlumatları faydalana bilərsiniz. Xoş gəlmisiniz. Verilişin əvvəlində sizinlə görüşə bilməsəydə efir vaxtı üz-üzə gələndə artıq mən xatırladım ki, həmin o çay zavodunda məhz müsahibə aldığım xanım sizsiniz. Xoş gəlmisiniz və çox sevindim ki, sizinlə təkrar görüşürük. Nuriyə xanım Rəhmanova çay üzrə mütəxəssis bugün qonağımızdır və bizim suallarımıza cavab verəcək. Nuriyə xanım, hər kəs müxtəlif formada çay dəmləyir və bəziləri vamodda dəmləyir, bəziləri kənarda dəmləyir. Necə ki, sizinlə biz danışanda bunu müzakirə etmişdik. Əslində, çay düzgün formada necə dəmlənir? O barədə danışmaq istəyərdik və bizim ikinci əlimiz, sağ əlimiz Xalid indi bizə kömək edəcək. Siz bizə düzgün çay necə dəmlənməlidir? Onu izah edərsiniz. Çay dəmlənə-dəmlənə biz həmkarlarımızla sizinlə söhbət edərik. Danışa bilərsinizmə çay necə dəmlənməlidir əslində? Sabahınız xeyir. Sabahınız xeyir. Xoş gördük. Xoş gördük hamınızı. Ümumiyyətlə, siz bayaq mövzuya biraz qulaq astın. Bütün demək olar ki, çay dəmlənmənin bütün mərhələləri. Bu üçün təbii ki və dünya bazarında bəyaz çay, ağ çay bu üçün təbii ki və dünya bazarında bəyaz çay, ağ çay kimi tanıdığımız, yaşıl çay kimi tanıdığımız, qırmızı çay kimi tanıdığımız və nəhayət ki bizim mədəniyyətimizi daha çox iz buraxan qara çay kimi tanıdığımız çayların dəmlənmələri bir-birindən fərqlidir. Aha. Bu çayın dəmlənmələri üçün əsasən su faktoru çox böyük rol oynayır. Demək olur ki, çayın dəmlənməsində 90-95% su faktoru böyük rol oynayır. Çayın dəmlənməsində istifadə olunan su yumşaq su olmalıdır. Belə deyək də, kirəci az olmalıdır, əhəngi az olmalıdır, məsələn, ərpi az olmalıdır. Qaynadanda əsasən çayniklərdə olan o ərp hissəsi az olmalıdır. Yumşaldılmış sudan istifadə edilməlidir. Təzə qaynadılmış sudan istifadə edilməlidir. Bir neçə dəfə qaynamış su çayın dəmlənməsində öz oksigenləri azaldığına görə dəmlənməsini tam olaraq ortaya qoya bilmir. Yəni, biz çayı nəyə görə içirik? Əsasında bir mərdişə çevrilib artıq, amma bunun arxa hissəsində insan üçün faydalı tərəfləri var. Bu faydalı tərəfləri nədir? Dil, diş, damaq, saç, dərinin rəngi, mədə-bağırsaq sistemində həzmin aktivliyi, qan dövranının aktivliyi, beynin yorğunluğunun aradan qaldırılması. Bütün bu faktorlar üçün əlbəttə ki, düzgün dəmlənmiş çay daha effektivdir. Təzə qaynadılmış su, iri yarpaqlı çay, 2 çay qaşığı. Əlbəttə, qara çaydan söhbət gedir. İndi bizdə geniş qara çay yayıldığına görə 2 çay qaşığı, xırda doğranmış çay isə
bir çayın qaşığı 200 ml su üçün hesablanaraq. Yəni qaranın ölçüsünün fərqi var. Bəli, bütün çay yarpaqlarının ölçüsünün fərqi var. Sadəcə baxın elə burada. Hə, siz bizə dəmliyə-dəmliyə danışsanız daha bizə aydın olur. Deməli dən çaynikinin qapağını açırıq. Əslində dən çaynikin qaynar su ilə yaxalanır, bəli, biraz isti olsun deyə. Aha. Dən çaynikinə 200 ml su üçün, bəli, bu iri yarpaqlı çaydır. Yəni yarpaqlar 2 çay qaşığı tam biraz dolu, dolu olsun, bəli. Əlavə edirik dən çaynikinə. Daha sonra üzərinə 200 ml su. 200 ml su evdə fincanlar var. Bu balacadır da. Bu yəni, balacadır. Bundan 2 dəfə. Bəli, bundan 2 dəfə süzəcəyik. Təzə qaynadılmış su. Basmaq lazımdır. Basmaq lazımdır. Aha. Bu şəkildə. Bu Xalidin sevimli çaynikidir. Onun dilini o bilir. Bu arada biz evdə yalnız Azərbaycan çayından istifadə edirik. Hə. Yəni Lənkəran çayıdır. Azərbaycanda istehsal olunan çaydır. Tarixən ənənəsi böyük olan bir çaydan istifadə edirik. Yerli məhsuldan. Siz misal üçün qonaq getdiyiniz yerlərdə qaynanmış çayı dərhal hiss olunur. Hiss olunur. Gəlinlər qaşırır. Həmən hiss olunur. Deməli, qaynanmış çay hiss olunmur. Bir də odun üzərində qaynamış çay, qaynayan çaynikdən hazırlanan çaydan bir də elektrik daha çox yayılıb da mətbəxlərdə elektrik çaynikləri olur. Ki, suyu orada qaynadıb çay dəmliyilə. İstifadə edirik, düzdür. Çayın dadına dərhal təsir edir. Əslində, bəli, yanacaq olaraq kömürlə qaynadılmış su daha, necə deyim sizə, daha sağlam şəkildə qaynayır. Bəli, samavar, əsasən də bəli, bəli, samavar çayı. Hər gün o lüksümüz olmur da. Hər gün olmur, düzdür. Əsasən yay aylarında daha çox bu həzzi ala bilirik. Amma yenə də deyirəm, su faktorunun rolu qaynama xüsusiyyətindən daha çox asılıdır. Yəni, su çox qaynamamalıdır. Təkrar, məsələn, axşamdan qaynatdığımız suyu durub səhər tezdən qaynadıb oyunla dəmləməmiz bizim üçün faydalı deyil. Yəni, yarpaqdan suya keçən bütün maddələr, bilirsiniz, çay yarpağının tərkibində 360-a yaxan üzü və qeyri-üzü maddələr var. Bunlar texnoloji proses zamanı, yəni yarpaq yaşıl çaya çevrilmədə və yaxud da bəyaz çaya çevrilmədə, qırmızı çaya çevrilmədə, qara çaya çevrilmədə bəzi hissələr azalır, bəzi hissələr öz formasını dəyişir, bəzi maddələr də faydası qalaraq suya keçir, yəni dəmləndikdən sonra suya keçir. Biz də bunu dəmləndikdən, çay dəmlədik, məsələn, indi biz iri yarpaqlı çayı qoyduq, iri yarpaqlı çay 7-8 dəqiqə dəmlənməlidir, xırda yarpaqlı çay 5-6 dəqiqə dəmlənməlidir. Bundan sonra çayı 20 dəqiqə, 30 dəqiqə, hər zaman bu sual var ki, çay dəmlədik neçə dəqiqə ərzində istifadə olunmalıdır. 20-30 dəqiqə ərzində istifadəsi tövsiyə olunur. Nəyə görə ki, bizə faydası olsun, bayaq dedik, bütün insan orqanizmi üçün ikinci belə bir bitki yoxdur ki, bu qədər faydası olsun. İstəyir qocalmaya qarşı, günlük həyatımıza bizə verdiyi enerji yoxdur belə bir içki. Həqiqətən, nə şəkərdə şəkəri var, heç bir şey yoxdur, amma bizə bayağı bir enerji verir. Deməli, siz qoydunuz dəmə və üstünü bağladınız. Üstünü öptük. Bu suyun üstüsü ilə iri yarpaqlı çay olduğuna görə 7-8 dəqiqə dəmlənəcək. Biz bu müddətdə söhbət edəcəyik, daha sonra test edəcək. Görə Xalidin çayı dadlıdır, yoxsa sizin çayınızdan? Şübhə eləmirəm sizin çayınızdan. Bax, siz dediniz ki, çayın faydaları çoxdur. Özümün məxsusi çayxor və çay bilicisi hesab edirəm də nə üçünsə, çünki çayı çox sevirəm. Mən də həmişə deyirəm ki, çay təzə olmalıdır. Elə insanlar var ki, səhər dəmlənən çayı axşam içə bilir və çox rahatlıqla heç hissələmir. Deyirəm, dadı fərqlidir ki. Deyirəm, bəs siz bunun dadını hissələmirsiniz ki, təzə çayının köhnə çay fərqlidir və qaynamış çayla dəm alan çay başqadır. Deyir ki, yox, mən o qədər həssas yanaşıram. Hətta çayı içdiyim fincan saxsıdır, çinidir, yoxsa şüşədir, çayın dadına təsir edir, çox təsir edir. Onu belə hiss edirəm. Nəysə, baxmayaraq, mən bu qədər çay həvəskərim, çay sevirəm, gün ərzində içdiyim fincanların sayın hesabını özüm belə bilmirəm, amma ətrafımda hər kəs məni buna görə tənqid edir. Bilmək istəyirəm, doğrudan mı bu qədər çox çay içmək? Bax, təzə dəmli çaydan söhbət gedir. Köhnə dəmliyə heç vaxt içmirəm. Bu qədər təzə dəmlənmiş çay, tünd çay zərərli ola bilərmi mənim orqanizmim üçün? Ümumiyyətlə, çayın zərərləri barəsində də ara sıra məlumatlar olur. Amma zərərlərindən çox, əgər siz çay içdikdən sonra özünüzdə hər hansı bir
Mən özümü yaxşı hiss edirəm. Bəli, mənfi tərəfə bir dəyişiklik hiss eləmirsinizsə, bu sizin üçün faydalıdır. Demək ki, orqanizmimizdə buna tələbat var. Aha. Tələbat olduğuna görə siz bunu bu şəkildə daha çox istifadə edirsiniz. Yəni, əslində belə bir misal var, deyir, çay nədir, say nədir? Aha. Əgər sizin orqanizminiz bunu qəbul edirsə, baxın, gün ərzində 2 litr su istifadəsi tövsiyə olunur. Bəli. Bütün sağlamlıq jurnallarımın, qəzetdə hər zaman bunu tövsiyə edirlər. 2 litr suyun yanında gün ərzində 2 litr su istifadə eləsək də, amma bir səkən çayın yerini verir. Vermir. Yatırmır çay. Çünki çayın, bayaq da dedim, öz insan üçün olan faydaları çoxdur. Həqiqətən də çoxdur. Yəni, indi bunu bir-bir kimyəvi tərkibin, insana verdiyi fizioloji xeyrin biz danışmaqla bitməz. Həqiqətən də bu şəkildədir. Amma sizin bədəniniz, yenə deyirəm, siz zərərləri tərəfdən deyirsinizsə, əlbəttə daha çox tünd çay içəndə, qan dövranında, məsələn, təzyiq xəstəsi hipertoniklərdə belə bir problem yarada bilər. Qan təzyiqini bəli qaldıra bilər. Amma əksi nədir? Hipotonik olduğu üçün mənim əksinə əgər sizin bədəniniz bunu normal qarşılayırsa, yaxşı olsun. Demək, gün ərzində neçə fincan çay içə bilərik? Gün ərzində 125 ml. Tutumu olan bardaqlardan, yəni armudu stəkanlardan söhbət gedirsə, hardasa 12-14 stəkan qəbul edilməsi mümkündür. Bəli. Bəs gün ərzində qarışdıra bilərikmi? Bəzən yaşıl çay içə, qara çay içə, ağ çay içə, qırmızı çay içə. Yaşıl çay, qara çay, qırmızı çay, yaşıl çay, bunlar eyni kolun məhsullarıdır. Hı-hı. Yəni, yaşıl çay siz emal eləmək üçün hansısa başqa bir koldan, yaxud da qara çay emal eləmək üçün başqa bir koldan məhsul yığılmır. Sadəcə emal texnologiyaları fərqli olduğuna görə bizim artıq mətbəximizə, süfrəmizə gəlib çıxana qədər bunun qara, yaşıl və yaxud da seçimlərimiz, marketdəki seçimlərimiz bunu fərqli görə bilir. Gün ərzində? Gün ərzində qarışdıra bilərik, amma çox tövsiyə olunmur. Nəyə görə? Çünki yaşıl çayın emal texnologiyasında vitamin tərkibi daha çox zəngin olur. Nəinki qara çayın. Qara çayında kafein tərkibi daha çox zəngindir. Ona görə əgər bir gün ərzində yaşıl çay içiriksə, yaşıl çay nə qədər içə bilərik gün ərzində? Yaşıl çay 8-10 bardaq gün ərzində 125 ml tutumu olan. Bəs ağ çayı? Ağ çayı daha zəngin. Daha zəngin. O da elə o miqdarda. Bəli, o miqdarda ola bilər. Mən indi baxıram. Bəyaz çay, buyurun. Bəyaz çay Azərbaycan ağız dadında daha çox formalaşmayıb. Əslində bəyaz çay yaşıl çayın yarımçıq aparmış emal texnologiyasıdır. Hər hansı bir özəlliyi, yəni fərqli yaratmaq üçün bu texnologlar tərəfindən düşünülmüş bir çay. Bəli, çay çeşididir. Qida mütəxəssisləri daha sağlam çay növü hesab edib onu tövsiyə edirlər. Bugün belə deyək də tərkibi orqanik olan bütün bitkilər, əgər bəyaz çayın tərkibi hər hansı bir dərmanlarla, əkimdə, becərilmədə, hər hansı bir əlavə pestisidlərlə zənginləşdirilməyibsə, qara çay da təbii bitkidir, yaşıl çay da. Yəni, eyni bitkidən alınmış məhsul olduğuna görə orada hər hansı bir zərər görə bilməzsiniz, mümkün deyil. Əsas odur ki, onun emalı, əkimi, texnoloji qulluğu düzgün aparılsın. Əsas o tərəfidir. Məncə, bizim cəmiyyətdə, bizim mətbəxtə çox məşhurlaşa bilmir ağ çay və yaşıl çay. Sizcə niyə? Ağ çayın ağız dadı biraz fərqlidir. Sırf burada zövq məsələsidir, ağız dadı məsələsidir. Məsələn, bir yaşıl çay sevən insanı qara çayı tərifləyib, nə qədər tərifləsəz də onu sevdirə bilməz. Çünki artıq onun zövqündə odur. Məsələn, bunların tərkibləri bəs nə ilə fərqlənir? Yaşıl çay, qara çay, emal texnologiyaları. Yəni hansı daha zəngindir tərkibi? Eyni bitkidir. Sadəcə fərqli vaxtlarda yığılır, hə? Tərkibi daha zəngindir, daha xeyirlidir. Emal texnologiyaları. Məsələn, Azərbaycan təsir eləyir. Yəni, birində kafein çox qalır, birində katexin çox qalır, birində vitaminlər çox teamin qalır. Teamin bir də var. Bəli, teamin birləşmədir, bəli, daha çox qalır. Birləşmədir əslində o, tərkib dəyişər. Çöküntü böyrələrdə yığılır. Bəli, çöküntü yarada bilir. Amma düzgün olmayan, maddələr mübadiləsi düzgün olmayan orqanizmlərdə bu çöküntü yarana bilər.
əsasən məhsul belə deyəndə biraz emal texnologiyası haqqında danışaq, əgər sualımız belədirsə. Eyni çay kolundan Azərbaycanda may ayından oktyabr ayına qədər müəyyən periodlarla məhsul yığılır. Bu məhsul artıq fermerlərdən və yaxud da əkin sahələrindən yığılıb gətirildikdən sonra emal fabriklərinə, imkin emal fabriklərinə orada qərar verilir ki, məhsuldan yaşıl çay istehsal olunacaq, qara çay istehsal ediləcək, qırmızı çay istehsal ediləcək və yaxud da bəyaz çay, ağ çay istehsal ediləcək. Tələbə uyğun olaraq məhsulun istehsalı hazırlığı başlanır. Bu birinci hazırlıq mərhələsi soldurma mərhələsidir. Soldurmada belə deyək, bu həm texnoloji vasitələrlə aparıla bilər, necə ki, buxar vasitəsi ilə və yaxud da ki, təbii şəkildə, köngənlikdə yarpağın nəmliyi aşağı salınır. Sadəcə səririk qurudur və gözləyirik ki, biraz nəmliyi aşağı düşsün. Bu 2 saatdan 12 saata qədər ola bilər. Yəni incə yarpaqlar, yarpaqlar nə qədər incədirsə, o müddət dəyişə bilər. Daha sonra çay keçir burulma prosesinə. Burulma prosesi roller makinalarıdır, maşınlarıdır. Roller maşınlarında çaylar burulur. Soldurma mərhələsi əslində rollerin ilkin hazırlıq mərhələsidir ki, orada yaxşı burulsun. Burulmada biz gördüyümüz kimi bu cür iri yarpaqlar, iri uzunsov burulmuş, dairəvi burulmuş, müxtəlif şəkildə burulmalar olur. Daha sonra keçir, əgər qara çay istehsal eləyiriksə, keçirik fermentasiya prosesinə. Oksidləşmə prosesi deyilir bunu ədəbiyyatda. Oksidləşmə prosesi 15 sm hündürlüyü olan tavalarda, taxta tavalarda çaylar sərilir. Yəni rollerdən çıxmış, burulmuş hazır yarpaqlar sərilir. Bu yaşıl rəngdə olur. Amma oksidləşmə fermentasiya otağına qoyulanda müddət gözlənir. 45 dəqiqədən yenə də müddət dəyişə bilər. Yəni 45 dəqiqədən sonra fermentləşmə başlayır. Artıq fermentləşmiş çay olur qəhvəyi rəngdə. Biz onu dəm çaynikində açılmış buçallarda görürük əslində. Qəhvəyi rəngdə olandan sonra ona xüsusi yaşıl alma ətirinə bənzər bir ətir qalxır. Texnologlar bilirlər ki, çay artıq fermentləşib və qurutmaya hazır. Yəni qara çay istehsal edilir, keçirik qurutmaya. Verilir sobaya, sobada 100 dərəcə C-də qurutma baş verir. Qurutmadan sonra keçirik çeşidləməyə. İri yarpaq, orta iri yarpaq, xırda yarpaq və ələnti digər hissələr ayrılaraq paketləmə fabrikləri, markalanma işləri görüləndən sonra paketləmə fabriklərinə göndərilir. Bu dediyiniz etaplar qara, yaşıl, ağ hər üç çayda keçir, yoxsa müəyyən mərhələlərdə rənglərinə görə götürülür? Birinci etapda yaşıl birinci nəyə görə qaranı danışım ki, digərləri arasında fərqi görək. Etap fərqi. Bəli, yaşıl çayda soldurma var, yəni yenə yarpaqları soldurur, burulma işləri gedir. Burulmadan sonra birbaşa keçir sobaya. Yəni arada olan oksidləşmə prosesi ki, gözləyirik ki, o tamamilə mümkün deyil. Yəni yaşlı çay olması üçün. Bir də məsəl üçün Çindən gətirirlər. Jasmin çayı, qızıl gül çayları, gül çayları. O Azərbaycanda istehsal olunur, jasmin kolundan və başqa kolundan. Bəli, ola bilər. Ola bilər qızıl gülünə. Məsələn biz Azərbaycanda mixəynidir, kəklik otudulur, zəncəfilinidir. Müxtəlif çay çeşidləri var. Yəni bu həqiqətən, yəni aroma vurulmuyor, təbii gülün ləçəkləri, məsələn qızıl güldə gülün ləçəkləri, bəli. Siz mərhələli şəkildə izah elədiniz, qara çay, yaşıl çay, mən ağ çayın da texnologiyasını bilmək istəyirəm. Ağ çay sizə yaşıl çay, bəli, yaşıl çayın texnologiyasının yarılmış, belə deyəndə, biraz texnoloji parametrlərdə fərqliklər ortaya çıxar, yarımçıq aparılmış işidir. Yəni tam yaşıl çay olmadan yarılmış, yarımçıq kəsilmiş bir mərhələsidir. Qırmızı çay da eləncəli şəkildə. Tam oksidləşmə bitmədən aparılmış yarımçıq bir mərhələdir. Sırf buradakı məqsəd həm tərkib etibarı ilə daha zəngin tərkibə malik olsun da, həm də bu bezəl deyə də bazarda fərqlilik yaransın deyə. Çeşid çoxluğu. Çeşid fərqliliyi marketinq siyasətindən yola çıxaraq bu cür bir emal texnologiyasında fərqliliklərlə müxtəlif çay çeşidləri bazara təqdim edir. Bundan başqa biz dənəvər çaylar da görürük. Məsələn, yumru çaylar. Bəli, yumru çay, yumru çay deyilir. Xırda çaylar. Bəli, yumru çaylardır. Məsələn, çox adam çox belə bir fikir var ki, bu yumru çaylar çayın tozundan istehsal edilir, sonra preslənir yumru. Amma əslində elə deyil. Orada da eyni şəkildə çay yarpaqları bağdan yığılır, gəlir emal fabrikinə. Emal fabrikinə onlar doğranır, xüsusi avadanlıqlar vasitəsilə. Doğranır, təzədən bükülür, qurudulmaya verilir. Buradakı məqsəd sırf çay yarpağında olan dəm vermə xüsusiyyətinin önə keçməsi. Bu cür çaylar biraz yumuşaq olur. Məsələn, çox ağız büzüşdürücülüyü çox zəif olur. Amma rəng vermə xüsusiyyəti, dəm vermə xüsusiyyəti çox gözəl olur. Ona görə bu cür emal texnologiyası. Nuri xanım, sonra mən danışmaq istəyirəm. Buyurun, buyurun. Bu siz dediniz dəm vermə, ona görə xatırladım. Bəli. Bu bir dəfəlik
kompakt olduğuna görə istifadə edirik. Bir dəfəlik bağlama çaylar. Və bəzən biz dəmə qoyuruq, yenə çay istədiyimiz effekti ala bilmirik. Amma onu artıq suya atmaqla rəngi çıxır və bunu çay kimi qəbul edib içirik. Əsasən ofislərdə istifadə olunur da bu. Biz buna çay deyə bilərik, ümumiyyətlə. Bunun hansı faydası var və niyə bunu dəmləməmiş içə bilirik? Bəli, əslində biz onu dəmləyirik. Bax, bayaqlar mən istəyirdim, iri yarpaqlı çay, 6-7 dəqiqə. Çay yarpağı nə qədər xırdalanırsa, dəmləmə müddəti o qədər qısalır. Yəni, burada belə deyək də çay bir neçə mərhələdən iri yarpaq, orta iri yarpaq, xırda çay və ələnti hissələrdən ayrılır. Bu, çayın emal texnologiyasında özünü göstərən və asanlıqla məhsulun keyfiyyətini ortaya qoyan bir hissəsidir, xırda hissəsidir. Xırda, çay özü kövrək yarpaq olduğuna görə bir toxunmada, bir daşınmada istərsəniz xırda hissələr ayrılır. Bunu bir tarixçəsi var, Thomas adlı bir ticarətçi, çay ticarətçisi aparıb Hindistandan Amerikaya çay satmağa. Apardığı bu çayları hər dəfə aparır, çay satır, aparır. İstərsiniz toxunmadan, sürtünmədən, daşınmadan çayın xırda hissələri qalır əlində. Necə satım, necə satım? İndi biraz necə satım? Bəli, tutan parçalara bükərək çayı təqdim edir Amerika bazarında. İlk dəfə o təqdim edir və xüsusi böyük rəğbət görür bu. Yəni, eyni texnologiya daha sonra verilir avadanlıq istehsal edilən firmalara və bugünkü müasir texnologiya qədər gəlib inkişaf etmiş bu şəkildə qablaşdırma şəkli ortaya çıxıb. Yəni, bu çayın xırda hissəsindən əldə olunmuş, qablaşdırılmış çaylar, yəni, bazara təqdim edilmiş məhsuldur. İnsanlar deyir ki, onun içində rəng vururlar. Yox, çay özü yoxdur, rəng vururlar və ümumiyyətlə, həmişə belə bir pis bir xəbər var da çay haqqında ki, çayların hamısına boya vururlar, boya, çünki ola bilməz ki, əsil çay, deyək ki, bu qədər tez dəm alsın, əsil çay dəm almalıdır 15 dəqiqə, 20 dəqiqə, hər bir çay ki, tez dəm alır, demək ki, ona boyalar vurulur. Belə deyək də, yəni çayın, bayaq mən dedim, çayın keyfiyyəti koldan başlayır. İlk 3 yarpaq, ilk 5 yarpaq koldakı o sıralamada daha qiymətli, daha zəngindir tərkib etibar. Və may ayında olan çay daha... Bəli, biz də may ayından başlayır. Çünki biz uyğunlaşdırılmış çay kollarıdır bizim ərazilərimizə yetişdirilmiş çay kolları. Amma məsələn, Hindistan kimi ilin 12 ayında hər mövsümündə çay ala biləcək, məsələn, Kenya kimi, Çinin özü, Şırlanka kimi çay ölkələrində ilin 12 ayında çay almaq olur. Buradakı keyfiyyət başlayır çayın yarpaqlarından. Yəni, ilk 3 yarpaqlar, ilk 5 yarpaqlarda ekstraktlı maddələr deyilən belə bir ümumi anlayış var. Bu çay yarpağından suya keçən bütün komponentlər bunun içinə daxildir. Azərbaycan dövlət standartında tələbinə uyğun olaraq bu maddələr 35%-dən yuxarı olanda, ümumi maddələr, çay qaldıqda kremləşir. Kremləşir. Su faktorunun roludur, orada gələcək. Çay qaldıqda süt qatılmış dəm kimi olur. Elə bilir ki, belə kokumala qo rəngindir, tutqun rəng alır. Biz deyirik ki, boya da çıxıb. Belə bir o faktora gəlirəm. Əslində, bu çayın çay özü dəm verən, boya verən, belə deyək də, rəng verən qida maddəsi olduğuna görə buna boya vurmaq mümkün deyil. Bu, heç bir şəkildə, heç bir variantda təsdiq olunmuş iş deyil, bir fəaliyyət deyil. Çay özü ekstraktlı maddələri yüksək olduğu üçün qaldıqda kremləşmə baş verir. Yəni, dəmlədik, dəmləyəndən sonra soyuyur. O, bayaq dediyimiz ekstraktlı maddələr 35%-dən yuxarıdırsa, soyuq suda kristallar əmələ gətirir və kristallar da bizdə gözdən görülmədə bulanma kimi diqqət alır. Biz bu dəmi təzədən qızdırarıqsa, üzərinə qaynarsa əlavə edir. Bəli, şəffaflığın bərpa eləyir, çünki öz bioloji quruluşunda bu tərkibi heç bir ziyanı yoxdur. Amma biz bayaqlar nə dedik? Soyulmuş çay və yaxud da köhnəlmiş çay istifadəsi tövsiyə olunur. Bu yerdə mənim bir sualım yarandı. Siz çay qoymuşsunuz, artıq hazırdır. Siz çayı sizə bizim bir sualımıza çoxdur. Mən fikir eləyirəm səhərdən ki, siz o çayı dəmləyib əlinizi onun üzərində saxlamışsınız, bütün enerjinizi vermişsiniz. Bəli, bəli, damışa damışa. Biz bir də bu çayı tapmayacaq. Görəsən, efirdən sonra bu çayı nə qədər vaxta içə bilərik? Bax, çayı dəmlədiksə, evdə də, nə qədər müddətdən sonra artıq çay içməyə yararlı deyil, isti olsa belə soyumayıb, isti soyumayıb. Bəli, 20 dəqiqə ərzində, 30 dəqiqə ərzində çayın istifadəsi tövsiyə olunur. 20 dəqiqədən sonra, 30 dəqiqədən sonra çay içəriksə bizə hər hansı bir zərəri varsa, azalır, tədricən, onun tərkibində olan.
Belə bir söz var ki, qalmış çay içmək olmaz, çünki tərkibi dəyişir və zərərli olmaq yox, başlayır. Zərərli olmur. Olmur. Yəni, əgər faydalı da olmur. Bəli, faydası da olmur. Tamam. Əgər biz çay içirik, əsasən susduğumuzu yatırsın, əsasən onu hiss eləyir də, yəni bizi gümrahlaşdırsın, gün ərzində yorğunluğumuzu, stresimizi doğrudur. Aradan qaldırsın. Onu eləməyəcək. Bəli, azalacaq. O gücünü itirir. Bəli, aha, gücünü amma itirir. Çinlilər biraz əvvəl dəmlənmiş, artıq bir saatdan sonraki çaya zəhər adlandırırlar. Çinlilər. Yəni, belə deyim, yenə deyirəm, çay özü təbii olaraq, bioloji quruluş olaraq təbii bir bitkidir. Çay bir saatdan sonra qalıb zəhərli heç vaxt olmuyor. Axşamdan, üç gündən qalsa da, məsələn, baxın, çay, bayaq çayı biz gözə tökürük. Yəni, belə bir bizim yan təbabət, hələ də yan təbabət də var ki, bəli, Türkiyə çayı da var. Çünki çay özü antioksidantdır. Çay özü mikrob yaratmayan, əslində mikroblarla mübarizə aparan bir bitkidir. Çay mikroblarla mübarizə apardığına görə bütün biz onu içəndə də sevirik, çaya limon əlavə etmək. Bəli. Belə fikir var ki, belə fikir var ki, limonu çaya salanda limon çayın bütün zərərli xüsusiyyətlərini özünə çəkir. Bir tərəfdən bu yaxşıdır, digər tərəfdən isə limonu yemək doğru deyil. Siz necə düşünürsünüz? Əslində, baxın, limon məsələsində gəldiniz. Bir məsələni deyimsə, o boya məsələsi vardı ya, bayaq siz dediniz. Baxın, əgər o boya olsaydı, limon çayın rəngini o qədə dəyişə bilərdimi? Təbii, bəli, o iki bitkinin, kim içəcək? Biz Xalit bizim stəkanlarımızın sayını niyə məhdud qoyaq ki, biz baxa-baxa qalaq. İçinə müxtəlif ədviyyatlar, meyvə dilimləri, gülləçəkləri atırıq. Bu nə qədər doğrudur, bunun hansı xeyri var, ziyanı var və biz eyni əlavələri ağ və yaşıl çayda dəmləyəndə istifadə edə bilərik. Eləyə bilərik, bəli, eləyə bilərik. Bu sırf zövqə bağlı olan bir məsələdir. Bugün bitkinlər, bugünləri güllər və yaxud da ətirləndiricilər, bergamot ətiri bu günləri çox dəyərlidir. Çay üçün alternativi olmayan bir tapıntıdır demək olar ki. Bu zövqə uyğun olaraq mən var və davam edir. İnanın ki, bu artı. Mən öz zövqümə uyğun olaraq sizdən soruşmadım. Əgər xoşunuza... Dördüncü fincanımız da var, Xalit. Bir də bax, məşhur Ulduz filmini biz xatırlayırıq da. Bəli. Orada o, nə idi o... Elmi rəhbərin adı nə isə, deyir də limçaydır yaratmaq, bən, limçay kolları əkmək istəyirəm. Gülümsərov? Gülümsərov idi, kim idi? Doğrudan da limçay əkmək mümkündür mü? Limonla çayın xeyr, xeyr, mümkün canlı deyil. Bəni, o... Həmişə mənə maraqlı gəlir. Alimin işi yarımçıq qalır. Ama... Biz vitrinlərdə belə limçaylar görürük. Artıq paketlənmiş çay. Çaylar limonlu çay deyə yazılır üstündə. O aroma əlavə olunmuş çay. Ətirləndiricilər və yaxud da limonun qabığından daha çox istifadə olunur. Və tövsiyəsi də var. Çay mənim çayım daha dadlıdır. Bəlkə yoxlayan daha iddialıdır. Yoxla öncə, sonra qərar verir. Biz çayı tutaq ki, dəmlədiyik. Qusda, siz də buyurun, özünüzə də çay tökün. Bax, çayı dəmlədik. Dəmimiz az qalır. Sən də qaynadırsan da. Üstünə su ala bilərik ki, dəmimiz miqdarı. Ümumiyyətlə, çayın dəmləyəndə dəm çaynikin tam doldurulmaması tövsiyə olunur. Necə? Durulmaması. Tam doldurulmaması. Məsələn, dəm çaynik biz balacadırsa, tam doldurulma 200 ml yəni ölçü təqdim edirik biz. Amma 200 ml tamamən dəm çaynikin ağzına qədər olmamalıdır. Dəm çaynikin 3-də 2 hissəsi qaynar suyla doldurulmalıdır. Çünki buxarın və istinin dövr edilməsi, bəli, sirkulyasiyası üçün orada yer olmalıdır ki, çay yaxşı dəmləsin. Amma biz ağzına qədər doldururuz. Bəli, bəli.
tam dəmləmə bitəndən sonra ki, məsələn, iri yarpaqlı çaylar 7-8 dəqiqə, xırda yarpaqlı 5-6 dəqiqə. Daha sonra üstünə su əlavə edə bilərik dəmləmə bitəndən sonra. Dəm alandan sonra başına su ala bilərik. Bir də bir məsələni dəqiqləşdirmək istəyirdim. Bəlkə çayın başına su ala bilərik, siz də çay için. Siz də çay. Çünki bu başına su almağı bəzən müsbət bir hal kimi dəyərləndirmir bəzi insanlar. Deyirlər ki, çayın dadında təsir olur. Yox, dadında bir təsir olmur. Düzdür, o paylaşım əgər miqdara uyğun olaraq, yəni 2 çay qaşığı üçün, 1 çay qaşığı üçün o paylaşım sayı çoxalır. Amma dadın. Çayın üzərindən danışmaq istəyirəm. Biz illərdir ki, mübahisəsini eşidirik də. Kimi təklif edir ki, öncə su süzülməlidir, ax su, sonra dəm süzülməlidir. Kimlərsə deyir ki, öncə dəm süzülməlidir, sonra su süzülməlidir. Sizin çay süzmənizdən mən artıq bu sualıma cavab aldım. Bəli. Niyə bu müzakirələr davam edir və bunu belə deyim də mövzu yaratmaq üçün olan bir müzakirələr dəstində belə deyim. Məsələn, belə bir anlayış da var ki, dəm çayınikinin birinci suyu tökək, sonra üstünə quru çayını süzək. Bu günlərdə bir həkim bundan bağlı ciddi çıxışlar elədi. Bəli, bu da var. Bu işin bu tərəfi də onun o tövsiyə əsasən mən yaşıl çayı daha çox bağlayıram o tövsiyə. Yaşıl çayın dəmlənməsində su ilə görüşmə daha sonra baş verməyi daha yaxşıdır. Çünki oradakı komponentlər daha çox olduğuna görə özünü daha çox suya verməsi, necə deyim, bir ifadə edə bilirəm fikrimi ya yox, zənginliyi daha çox qalsın tərkibdə, yaşıl çay üçün. Tərkib ölmür. Bəli, çox məruz qalmasın, istəyə çox məruz qalmasın. Bizim ingilislər çayniki qızdırırlar birinci, bəli, sonra çaya əlavə edirlər və qaynar su tökürlər. Bəlkə onu demək istəyirdi ki, içli çaynik bəlkə də daha yaxşı dəm alır, yoxsa tərkibini dəyişir bəlkə? Baxın, dəmləmələr ölkələrə görə, vərdişlərə görə dəyişə bilir. Məsələn, İraqda çayın dəmlənməsi dəmir çaynikdən istifadə edirlər. Dəmir çaynikin, qara çayı tökürlər dəmir çaynikin içinə, daha sonra tuturlar krantın altına, soyuq suyu doldururlar içinə. Qoyurlar qazın üstündə, rəsmən qaynadırlar da, yəni şorba bişirər kimi çay dəmlənilir orada. Ona görə, məsələn, bəzi ölkələr var ki, çaydan ədviyyat olaraq istifadə edilir. Məsələn, quzu bozartmasına preslənmiş çay əlavə edirlər. Bu çayın dəmlənməsi, çayın müqayisəni deyəcək Səma xanım, Mən dəhşətə gəlirəm və çox heyfsləyirəm ki, hələ Xalid öyrənə bilməyib bu cür çay dəmləmək. Həqiqətən də fərq var. Artıq bugün öyrənir. Bizi izləyən ola bilər ki, yetkin nəsil, daha yaşlı nəsildə sual doğursun ki, od üzərində qoyulmadan necə dəmlənə bilər? Biz canlı şahidiyik. Siz özünüz də bir dəfə test edə bilərsiniz, sınaya bilərsiniz ki, oddan kənar adi çay dəsmalının altında çox əla dəmləndi. Çünki ayarını düzgün tutdu. Yəni, həm suyun miqdarını, həm də dəmin miqdarını düz tutdu. Quru çayın miqdarını. Tutduq deyəndə siz tutdunuz. Çox sağ olun. Buyurun. Biz çay çox zəngin bir süfrə ətrafında içməyi sevirik də. Çayın yanında saysız sapsız şirniyyatı, çərəzi. Çayın ən gözəl fəlsəfəsi hər kəsi süfrə arxasına yığmaqdır əslində. Yəni, çayın bəni, ailə mədəniyyətində, istəyir qonaq mədəniyyətimizdə, ümumiyyətlə bizim mədəniyyətimizdə çay çox gözəl bir yer tutmuş. Xeyir işlərimizdə də. Yan adama çay vermək doğrudur. Yəni, onun sağlamlığına hər hansı bir ziyanı yox. Hər hansı bir ziyanı yox. Faydalı olan zənginlik var çayın içində. Hər hansı bir kənar bir maddə olmadığına görə içində insan üçün bir yan təsiri yoxdur, belə deyim. Çayın mədəniyyətinin Azərbaycana gəlib çıxması, çay mədəniyyətin bu qədər mənimsəməmiz bizim ailə ortamında da, məsələn, əsrlər öncə çay olmayıb, nə içib? Halimiz, dəmləmələr içib, bitki dəmləmələri, məsələn, kəklik oturuq. Siz öz çayınızdan yoxlamaq istəmirsiniz. Siz xalitlə Nuri xanım, necə oldu ki, kofi bizə gəlmədi bizi mədəniyyətimizə? Məsələn, üçün Türkiyəyə gəldi kofi, onun gəlişini də
Hürrəm Sultanla deyəsən əlaqələndirilir. Serialda elə izləmişdik hər halda ki, Hürrəm Sultan gətirdi ilk dəfə. Hürrəm Sultan lokumla içilməsini gətirdi. Bəs kim gətirdi Türkiyəyə? Və onların mədəniyyətinin bir hissəsi oldu. Bizə gəlmədi gəlbə. Piratlar müsadirə eləyiblər bildiyim qədərincə. Dəniz quldurları bildiyim qədərincə. Siz daha doğrusunu bilirsiniz. Bizdə yoxdur. Azərbaycanda çay gəlməsi. Qəhbə gəlmədi bizə. Rusiyadan, biz Azərbaycana çay mədəniyyətinin, yəni Azərbaycana çayın gəlməsi Rusiyadan. Rusiyadan. Bəli, tarixçəsi bu şəkildədir. Rusiyadandır. Bilirsiniz, Rusiyada hərbi proseslərdən sonra? Hərbi proseslər yox. Hərbi hərbiçilərin ümumiyyətlə fikrim dağıldı başda. Hərbiçilərin belə də qida rasionunda 1-ci Pyotrun əmri ilə çay salınır. 1-ci Pyotra gələn çay çox bəyənir və onun tərkibinin öyrənməsini istəyir alimlərindən. Alimlər bunun tərkibini öyrənirlər və görürlər ki, bu insan üçün çox faydalı. Bayaq dedim, soyuğa qarşı, istiyə qarşı, insan orqanizmində infeksiyalara qarşı mübarizəyə malik bir bitki olduğuna görə bunu 1-ci Pyotr əmr edir ki, hərbi hissələrdə qida rasionunda salınsın çay. Bu gün də bu ənənə var. Bizim hərbi hissələrdə də bu ifadə olunur, qida rasionlarında var. Oradan gələn bir alışqanlıqdır və bizə də gəlib çıxıb Azərbaycanda 1800-cü illərin axırında çay əkilməyə başlanılıb. Bunlar birinci növbədə olub Lənkəranda. Lənkəran bölgəsində bu araşdırma məqsədli sahələr olub, amma məlum məsələlər 1900-cü illərin əvvəllərində yaranmış bu hadisələrdən sonra bunlar artıq sənaye şəklinə çevrilib, çay sahələri böyüdülüb, fabriklər sənaye, ilk fabrik 1937-ci ildə üzərində Azərbaycan çayı yazılmış məhsul Lənkəran bir nömrəli çay fabriki istismara verilib və Azərbaycan çayı o gündən bugündən çay istehsalçısı. Yəni bir əsrlik bir ömrü olsa belə çox yaxşı məişətimizə daxil oldu. Çox gözəl. Qısqanclıqla yanaşmadan, xəsisliklə yanaşmadan istəyirəm bizə bir sualımıza da cavab verəsiniz. Tutaq ki, biz Azərbaycan çayını çox sevirik. Amma hansı ölkələrdən gedib çay alıb bura gətirməyimiz daha ağız dadımızı dəyişmək üçün daha məqsəd uyğun olar? Belə deyim, bu çayın bu bir əsrlik, bir əsrə yaxın bir tarixində Hindistan çayını çox gözəl tanıyırıq. Azərbaycan məsələn, Seylon çayını çox gözəl tanıyırıq. Bir də hansı ölkədən gəliriksə, mütləq aldığımız çayın dadına baxıb almanızı tövsiyə edirəm. Çünki biz ən gözəl çayları sevirik. Həqiqətən, Azərbaycan xalqımız ən gözəl çayları sevir. Bax, çalışın ki, aldığınız çayın biraz dadına baxa biləsiniz ki, biləsiniz nə çayı alırsınız. Ola bilər ki, məsələn, digər ölkələrdə də adı tanıyırıq bildiyimiz ölkələrdə, amma yaxşı çay olmaya bilər. Mütləq aldığınız çayı tövsiyə edirdim ki, xasız dadına sonra alın. Asız ki, ağız dadınıza uyğun olsun. Yaxşı çay məsələsinin üzərində dayanmaq istəyirəm. Bəzən çay dəmləyirlər, baxırsan, dadı mükəmməldir. Amma rəng bu qədər də gözəl alınmayır. Qoyruğun. Və o zaman deyirlər ki, yaxşı çay deyildi. Baxmayaraq ki, dadı daha gözəl idi, rəngli dən. Və yaxud Sevincin dediyi kimi, saxta çaydı, ona nəsə qatıblar. Nəsə, digər bir otlu samandı deyə fikirlər yaranır. Biz təmiz və saxta çayı necə ayıra bilərik? Ümumiyyətlə, üzr istəyirəm fikrimi tamamlayım. Və bütün çaylar mütləq belə rəng almalıdır mı? Bütün çayın bu rəngi almaya bilər. Amma çayda olan, yəni stəkanda olan qəhvə rəngi alan çaylar artıq şübhə xarakteri gətirir insana. Burada çay kollarının axırından yığılmır çayla. Saxta çay dediyimiz, yəni saxta markalanmamış, başqa markaların adı ilə bazara təqdim edilən. Yenə də onun keyfiyyətin, bəli, keyfiyyət nişanı düzgün olmayan, standarta cavab verməyən məhsullardır. Bunun bir də ikinci bir faktor da su faktorudur. Əgər biz yenə də, məsələn,
bir yerdə alıb gətirdiyimiz çay deyir ki, orada çox dadlı idi, içdim məsələn, Hı-hı. çox gözəl idi, çox dadlı idi, amma gətirdim, dəmlədim, heç o şey verin, deyəsə mənə başqa bir çay verdilər, deyəsə, amma əslində sırf su faktorunu orada rol var. Bayaq da biz, bəli, bayaq da biz onu gündəmə gətirdik. 90-95% çayın keyfiyyəti sudan asılıdır. Hı-hı. Əgər çay nə qədər təmizlənmiş, yumşaldılmış su ilə və yaxud bulaq suyu kimi dediyimiz və su ilə dəmlənərsə, çay o qədər qırmızıntıl, intensiv rəng çalarlarına malik olur. Qəhvəyə rəngə doğru rəng çalarları varsa, yenə birinci emal texnologiyası oradan gətirdim. Birinci oradan qaynaqlı, ikinci də Hı-hı. ən böyük problem su problemindən qaynaqlanır. Sonuncu sualımı da vermək istəyərdim. Mən yenə xaricə gedirəm. Türklərin Türkiyəyə gedərkən Bə. Çay sevər olduğunu görürük, amma təəssüf ki, bir Azərbaycanlı olaraq onların çayını içəndə dadı heç xoşumuza gəlmir. Türklər siz bilərsiniz, çayı necə dəmləyirlər ki, onun damı. Mənə elə gəlir ki, onlar qaynadırlar. Bəli, onların belə deyək də Türkiyədə çay sənayesi ümumiyyətlə yönləndirmə şəkili ilə idarə olunur. Çay sənayesində çayın koldan suya keçən, bayaq dediyimiz ekstraktlı maddələri biraz zəif olduğu dönəmlərdə çayın dəmlənməsi artıq daha şiddətli şəkildə odla və yaxud da dəmin üzərinə qoyub dəmlənməsi. Türkiyədə görürsünüz sənayedə üst-üstə qoyulmuş çayniklər var, Bəli. Dəmliklər var, üst-üstə qoyulmuş dəmliklər. Bu da sırf dəmlənməni uzun müddətli və daha tünd eləmək üçün nəzərdə tutulmuş bir texnologiyadır, belə deyək. Çay sənayesində bir dəstəkdir əslində, oradakı çay sənayesində bir dəstəkdir. Dəmləmə bu şəkildə olduğuna görə biz üçün də çox acı olur o, hətta dadın belə hiss eləmirik. Onlar ona görə qənd atırlar da. Mütləq şəkər atırlar, şəkərlə onu içilməsi Amma dolma çayımız da oradan heç sizə daha qoşdur. Çox sağ olun. Və xarici ölkəyə gedəndə insanın ən çox gözü axtardığı, ürək istədiyi çay olur artıq bir neçə gündən sonra. Öz çay Azərbaycanlının, çünki öz mətbəximizdəki çayımıza çox böyük bir alışqan. Var. Elə Azərbaycanda da məsələn bayaqladım, gün ərzində 2 litr su içirik, amma bir stəkan çayın şeyə əvəz edirik ki, yorulmur, susuzluğumuzu mütləq çayla aparır. Çox sağ olun. Bu cür səmimi bir ortam da yaranır. Çox təşəkkür edirik. Sevdiyimiz çay haqqında tam ətraflı məlumat verdiyiniz üçün. Sağ olun. Təşəkkür Tarık sizə, studiyamızın qonağı çay üzrə mütəxəssis Nuriyə xanım Rəhmanova idi. Biz isə qonağımızı yola salırıq və bir Teşəkkür edirəm Nuriyə xanım. Süfrəniz həmişə açıq olsun, çayınız da şirin olsun. Sağ olun. Sağ olun. Təşəkkür edirəm. Dik tabanlısınız. Hər şeydən danışdıq, çaydan danışdıq Bəli. Diktabanda. Bircə kəlmə onu da istədim deyəm ki, bəzən Azərbaycanda çayı bu qədər sevmək uşaqlarımıza vaxtından tez rasionlarını çayı gətirməyə səbəb olur, amma çox təəssüf ki, bəzən bunu diqqətsiz yanaşır. Çoxu sevmir çay. Yox, misal üçün qənd atıb, kəmşirin çay verməyə çalışır analar. Hətta qonaqlarımızdan biri də demişdi ki, gecələr şirin su verməyin uşaqlarınıza. 10 ayından daha tez qara çayın uşaqlarda hətta açıq şəkildə istifadə olmağa düzgün deyil. 10 ayından sonra istifadə edilir. Bir də çayla bağlı bir məqam var, o barədə danışmadıq. Sən bayaq dedin ki, məsəl üçün, saat 5-də içir ingilizlər çayı. Çayın sahadı. Bizdə ayətən çayın sahadı yoxdur. Amma axşam saatlarında çay içmək olmaz. Yuxunu qaçırır. Qətiyən olmaz. 7-dən sonra olmaz. Amma bizdə ayətən bizim süfrələrdə çay vaz keçilməzdir. Bir də bir məsələnin üzərində ciddi dayanmağımız lazımdır. Həkimlər dəfələrlə təkrarlasalar da ki, yeməkdən əvvəl və sonra çay içməyin. Bizdə istər evdəki süfrəmizdə, istər ümumi bir qonaqlıqlarda, məclislərdə yemək süfrəsi yığışandan dərhal sonra çay süfrəsi açır. Ən azı 40 dəqiqə keçməlidir. Bu adətən qonaqlıqda olur. Gündəlik həyatda biz bunu normaya qoya bilirik, amma qonaq gedəndə artıq qoymaq olmur. Əksər ailələrin yeməkdən sonra vaz keçilməsi çaydır. Bu da doğru deyil. Dərhal üstündən. Bu da həqiqətən doğru deyil. Sonra biz axşam çay içmək, axşam çay içirik, sonra şikayət edirik ki, gecə yata bilmirik, yuxumuz qaçdı. Ümumiyyətlə 7-dən 8-dən sonra içilən çay əlbəttə ki, birbaşa bizim ayaq qalmamıza
tonusu qaldırır və bizim oyaq qalmamıza səbəb olur. Ona görə dərin artıq içiləndə su da dərd verir deyildiyi kimi çay da dadlıdır, gözəldir, faydalıdır, amma artıq içiləndə artıq onun da hər hansı bir fəsadı var. 7-8-dən sonra çay içmək, əgər dərin yuxu yatmaq istəyiriksə. Sosial şəbəkədə dostlarınız nə yazır qızlar? Tərcüməçi Fəricən səhər çox pozitiv bir fikir yazmışdı. Deyir, dünən harda dəqiq yadımda deyil, amma belə bir ifadə eşitdim ki, onun smartfonu özündən daha ağıllı olanlar. Onlar smartfonu özündən daha ağıllı olanlardır. Bəli, smartfon son illərin ağıllı telefonları da insanlar ənənəvi olaraq mobil telefonlara telefon deyərək ifadə edirlər, amma əslində bu smartfondur. Yəni telefondan başqa digər ağıllı funksiyalar da həyata keçdiyinə görə artıq telefon funksiyası ən axırıncı yerdə qalır. Bu artıq sevincin həyatda ən çox qorxduğu məqamlardan biridir. Texnologiyanın insanın önünə keçməsi məsələsi. Bəli. Əgər smartfonu insanın özündən də ağıllıdırsa, burada artıq sevinç narahat olmağa başlayır və yenə insanın Səfiya ilə bağlı təlaşları ortaya çıxır. Mən humanoid tipli robotların həyatımıza daxil olmasından narahatam. Bir də bunu deyim də, həm də onun çəkim. Amma süni intellektin əleyhinə deyiləm əlbəttə ki, sadəcə humanoid robotların həyatımıza daxil olmasından nigaranam və bir də insan beynindən heç vaxt güclü ola bilməz robot. Çünki onu yaradan əgər insandırsa, demək ki, insandan daha güclü bir varlıq olmalıdır ki, özündən daha güclü nə isə yarada bilsin. Nə dedər ki, özü özünü şarj edə biləcək robotlar yaradılmayıb, insanlıq üçün heç bir təhlükə yoxdur. Ümid edirik. Rahat yaşaya bilərsən. Ümid edirik. Əziz Əli Bəyli adlı bir Facebook istifadəçisi yazır ki, ana laylasından sonra insanı ən gözəl yatıran 214 sayılı marşrutdur. Ümumiyyətlə, insanlar var ki, onlar yol gedəndə, marşruta minəndə onları yuxu tutur yatmaq. Mən taksidə və marşrutda, metroda hər yerdə 15 dəqiqədə olsa bir bilirəm. O məni yırğalayan formada gedən tempi mütləq səbəb olur ki, mən özümdən gedib, beynini balaca istirahat edeyim, hə, mürgüləyim. Bir mənim maraqlı bir status gözümə dəydi ki, Nazir Allahverdi qeyd edir ki, əksəriyyət özünü Avropalı kimi aparmağa çalışır. Buna görə plastik əməliyyatlara belə gedib, xarici görkəmində dəyişiklik edirlər. Amma bu əməliyyatlar düşüncə tərzini və intellekti dəyişmir. Beyinlərdə xəz dərili geyimlər və bahalı brilliantlar olur. Çox təəssüf ki, insanların görkəminə görə birinci növbədə ona qiymət vermək, onlara dəyər vermək ənənəsi intellektiyindən, düşüncə tərziyindən, ağlı ilə deməzdim, insan pərvərliyi ilə və xasiyyəti ilə özünə hörmət qazana bilməyən insanların ən tez qaçdığı üsullardan biridir ki, onlar dərhal kənardan, özlərini və başlarını kənardan bəziyirlər, beyinlərini və özlərini daxildən bəzəməyə çətinlik çəkirlər. Niyə? Bu həm zəhmət tələb eləyir, əmək tələb eləyir və İnsan özünü bu cür formada tanıtmaq üçün həqiqətən də zaman, güc, enerji xərcləyir. Qarşı tərəflə hər zaman qarşısında olan ağlı insanı qəbul edə bilmir. Ona görə də insanlar qısa yoldan istifadə edirlər, əziyyət çəkmək istəmirlər. Dəyişməyin iki sirri var da, biri var başın içini deyək də, başın içini dəyişmək ancaq səndən asıldı. Başın üstünü dəyişmək isə artıq ödədiyin pul müqabilində bunu mütəxəssislər çox gözəl eləyə bilirlər və bu onların əməyinin nəticəsidir, sənin pulunun onların nəticəsidir. Bəli, bəli, onların uğurudur, sənin yox demək olar ki. Ona görə də çalışıb neynəmək lazımdır? Başın İnsan içini. Özü özünü, öz başın içini, beynini inkişaf elətdirməlidir. Qızlar, anonsumuz da deyəsən. Bəli. Aha, anonslarımıza bağlanaq. Təkrar geri dönəcəyik. Anonslar. Tabanlasız verilişimizə maraqlı xəbərlərlə davam etmək istəyirik. Biz humanoid robotlardan danışdıq, insanlardan danışdıq, insana bənzər robotlardan. Artıq heyvana bənzər robotlarda insan həyatına daxil olmağa başlayıb. GrooveX şirkəti tərəfindən hazırlanan Lovat robotu insanların davranışını təhlil edir və bundan asılı olaraq onlara qarşı münasibətini müəyyən edir. Məsələn, Lovat onu vuran və ya xətrinə dəyən insandan çəkinir və qaçır.
Robotun hündürlüyü isə bizə qədərdir. Baxın, qəddarlıqdan robotlar belə qaçırlar. Lovud yata bilir, müxtəlif fəndləri yerinə yetirir, o süni intellektə malikdir. Bundan başqa robot kamera ilə təchiz edilir. Bu da ondan təhlükəsizlik sistemi kimi istifadə etməyə və evdə olan uşaqlara nəzarət etməyə imkan verir. Robot cüt şəkildə satılır və onun qiyməti 5000 ABŞ dollarda. Yəni, real ev heyvanından daha bahadır 5000 ABŞ dolları. Və bəzən çox ağıllı heyvanlar da süni intellekti olsa belə, robot formasında olsa belə artıq həyatımıza daxil olmağa başlayır. Bu əslində yəqin ki, sadəcə robotdur, biraz maraqlı olsun deyə onu heyvan formasında salıblar. Uşaqların diqqətini daha çox cəlb edəcək aha, bu. Diqqəti cəlb etsin. Həm evdə insan biraz kimi olduğu halda etirazlar da ola bilir. Artıq Safiyyə nümunəsində biz görürük. Şirinlik yaratsın yəqin ki, evdə biraz maraqlı olsun deyə, yəqin onu bir sevilsin deyə biraz. Bəli, sən bir sevilsin deyə onu biraz heyvan formasında istehsal etməyi düşünürlər ki, çünki insanlar ev heyvanı sevir, xoşlayır, amma ev heyvanını mən düşünmürəm ki, yenə də robot heyvan əvəz edə bilər. Sizin xəbərləriniz nədir, qızlar? Sizin xəbərlərinizə keçək. Mənim çox sevindirici bir xəbərim var. Bilmirəm, bəs bu xəbərin inkişafını, daha doğrusu bu prosesin inkişafını nə dərəcədə izləyir bizim tamaşaçılar. Amma illər əvvəl, təxminən bir 5 il əvvəl radio efiri vasitəsilə bu xəbəri oxuyanda çox pis olmuşdum. Çox sevinirəm ki, yenə bu xəbəri şad bir formada sizə çatdırmaq mənə müvəffəq olubdur. Sən demə, Mixail Şumaxer çox yerdə açıqlanmasa da artıq bitkisəl həyatdan, yəni komadan ayılıb, tam formada bu açıq şəkildə, rəsmi şəkildə elan olunmasa da artıq komadan çıxdığı və tam ayrı, yəni qaldığı xəstəxanadan uzaq bir ərazidə sakit bir formada ailəsinin yanında hətta yeridiyi belə xəbərləri yayılıb. Çox sevinirəm buna. Düzdür, hələ ki, rəsmi formada təsdiqlənmir. İngilis və Türk mətbuatı bu barədə xəbərlər yaymaqdadır. Qeyd edək ki, xatırladaq ki, təxminən bir 5 il bundan öncə dünyanın əfsanəvi, bir nömrəli Formula 1 pilotu, dünyanın ən təhlükəli idman növlərindən birinə məşğul olsa da, dəfələrlə çempion olsa da, ən adi formada zədə aldı, xəsarət aldı, xizək sürərkən və heç vaxt insanların ağlına gəlməyən məhz onun başına gəldi. Çox təəssüf ki, 5 il, həyatının düz 5 ilini komada keçirdi və o övladı böyüdü, həyat yoldaşı yaşlandı, həyatından 5 il keçdi. Çox inanmırdı onun dünyaya qayıdacağına. Amma yaxşı ki, cihazlar söndürülmədi. Çox maraqlıdır ki, bundan sonra ilk olaraq hansı mətbu orqan, hansı media qurum ondan müsahibə ala biləcək. Mənim gəlir ki, onun bu həyatının məhz bu nüansı, ümumiyyətlə hamısı bir film üçün senaridir. İkinci doğuş oldu. Nəticələri izləyirəm ki, proses necə gedir, münasibətləri filan və həqiqətən onun bir gün özünə gələcəyinə hələ inanan bir şərh oxumamışdım. Əksəriyyət artıq bu əfsanə bitdi. Bu həm də bilirsiniz nə yaxşı mesaj olacaq. Bəlkə bu anda yüzlərlə insan var ki, o koma komada olan insanlar var. Bəlkə onları ayırmadan doğmaları gözləyirlər. Görəsən, bunu ayıraq ayırmayaq. Bu yaxşı mesaj olacaq ki, demək ki, ümid heç vaxt itmir. Günün möcüzə, bir günü möcüzə həmişə olur və günün bir günü komada olan insan da həqiqətən real həyata qayıda bilər. Demək ki, ümid, möcüzə hər zaman gözləniləndir. Əfsanəvi insanların çox fərqli həyat hekayələri olur. O, öz həyat hekayəsində nəinki uğurları ilə, hətta yaşadığı bu bədbəxtliklə və faciə ilə belə hər kəsə bir nümunədir, hər kəsə inamdır. Çox istəyirəm ki, bu yaxınlarda artıq onun mətbu orqanlara verdiyi müsahibəsini oxuyaq. Bütün yaşantısı, çünki onun bölüşəcəyi nüanslar da hamıya maraqlıdır. Görürsən, insanlar komada nəsə duyurlarmı, ayılanda insanları tanıya bilirlərmi? Bununla bağlı saysız-hesabsız filmlər var, ədəbiyyat nümunələri var, amma hər dəfə yenidən insana maraq olur. Çünki bir çox halda hər insanın təəssüratı fərqli-fərqli olur. Fərqli bir hekayədir. Sənin nə xəbərin var, Misalə? Mənim xəbərimi oxumazdan əvvəl xəbərdarlıq eləmək istəyirəm tamaşaçılarımıza ki, əgər bizə uşaqlarınızla baxırsınızsa, indi onları oyuncaqlarının yanına göndərin, bu xəbəri onların eşitməsi lazım deyil. Deməli, Bakı Şəhər İcra Hakimiyyəti yeni il ərəfəsində Bakıda fəaliyyət göstərəcək Şaxta Baba və Qarqız olmaq üçün rüsumları açıqlayıb. Qiymətsizcə nə qədərdir? Ehtimal belə eləyə bilmirəm. Yəni, qiymətlər dəyişməyib, eynən ötən ildə olduğu kimi Şaxta Baba və Qarqız kimi fəaliyyət göstərmək üçün icazə almağın rüsumu 60 manatdır.
ötən ildə bu qiymət olubdu. Bildirilib ki, Şaxtaba və Qarqız cütlüklərinin fəaliyyətinə dekabrın 25-dən icazə veriləcək. Cütlük 2019-cu il yanvarın 15-dək fəaliyyət göstərəcək. Məncə, uşaqlar bu barədə eşitməsə yaxşıdır. Çünki onlar bir nağılın da sonunu özü də hətta 60 manat müqabilində nağılın həyata keçdiyini düşünəcəklər və artıq indidən bir xəyal belə sınacaq, belə qırılacaq. Düşünən sonra, amma mən bir neçə yerdə artıq görmüşəm, ola bilər ki, bu, bilmirəm, yəni legal... Şəhərdə yolkaların yanında Şaxtaba görmüşsən? Yox, şəhərdə yox, amma müxtəlif tədbirlərdə filan görmüşsən. Tədbirlərdə Şaxtabalar görə bilirsən. Bakı Şəhər İcra Həkimiyyəti sırf parklarda, bulvarda fəaliyyətinə məşğul olanlar üçün fəaliyyət göstərən Şaxtabalar üçün lisenziyaları verir ki, bizim də ən böyük yolkamız 23-də artıq təhvil veriləcək, 25-dən isə Şaxtaba və Qarqızla şəkildə çəkdirə biləcəksiniz hətta. Mütləq onlarla şəkil çəkdirin, onlarla uşaqlarınızı tanış edin, onlar daha həvəsli çalışacaqlar, əminəm ki. Və çox istəyərdim ki, insanlar təkcə buna maddi tərəfdən yanaşmasınlar. Yəni, Şaxtababa kimi, Qarqız kimi yeni ildə fəaliyyət göstərən insanlar bunu həm də mənəvi tərəfini düşünsünlər ki, onlar birbaşa uşaqlarla ünsiyyətdədirlər, insanlara sevinç, sevgi ötürürlər. Bu çox gözəl bir işdir, təkcə nəyinsə məcburiyyətindən yox, insanlara və xüsusən də yeni nəslə, gənc nəslə bu xoş hissləri yaşatmaq çox əla bir işdir. Və valideynlər mütləq uşaqlarla xüsusi işləməlidirlər. Şaxtababa ilə Qarqızla görüşü aparmazdan əvvəl, çünki bəzən Şaxtababanın saqqalını çək, Şaxtababanın ətəyində dart, Qarqızın hörüyünü dart deyərək uşaqları mənfi yönləndirirlər. O da fikirləşirlər ki, hər hansı xidmət üçün pul ödədiyim insanla dözməlidir. İstədiyim kimi davrana bilərəm və bu da artıq uşağın indidən nəinki uşaq dünyasını dağıdırlar, əksinə həm də onda çox pis vərdişlər formalaşdırırlar. Bax, bu yanlış formalaşan vərdişlər gələcəkdə insanın xarakterində çox mənfi cizgilər aça bilir, çox dərin çapıqlara aparıb çıxara bilir, insanı xəyanətə qədər aparıb çıxara bilir bunlar. Niyə? Çünki insana bir dəfə öyrədilir ki, sən Şaxtabanla şəkil çəkdirmək üçün, məsəl üçün ona müəyyən qədər pul ödəmişik isə, sən onun saqqalını da darta bilərsən, papağını da çıxarda bilərsən. Bu körpədir, artıq fikirləşir ki, mən istədiyimi eləyə bilərəm insanla. Sənin dediklərin fransız bir filmi var idi, oyuncaq filmi, onu xatırlatdı. Yəni, uşağa nə qədər tərbiyəvi, təhsil. Əfsanəvi film. Bəli, çox sevdiyim filmdir. Bilmirəm, yeni nəsil, gənc nəsil bunu izləyib, bu filmi izləyib yarıq, amma həqiqətən də orada bu cür mesajlar var. Bütün telekanallarımız bu filmi təkrar yayımlayır, ona görə məncə izləyib. Tövsiyə edin uşaqlarınız, əgər baxmayıblarsa, o filmdə də tərbiyəli məqamlar var. Xəyanətdən danışdım. Məncə, əbəs yerə danışmadım, müzakirə etməyə çox maraqlı bir mövzumuz var, xəyanətlə bağlı və qonağımız var. Sevinç, sənin şərhlərini səbirsizliklə gözləyirəm. Xəyanət barədə fikirlərini bilmək istəyirəm. Bu, uşaqlıqda tərbiyə olunan hər hansısa bir nöqsanlardır ailə həyatında və yaxud da dostluqda. Xəyanət deyəndə biz neysə həmişə qadının kişiyə, kişinin qadını olan xəyanətindir. Amma bu xəyanət istənilən halda var. Yəni, dostun dosta olan var, vətənə xəyanət var, iş yerinə, iş yoldaşına, rəhbərliyə, hər bir şeyə bir xəyanət ola bilər. Mənə gəlir ki, həqiqətən də uşaqlıqda. Öncə ilk xəyanət insan gəlir öz-özünə, öz arzularına, öz dəyərlərinə, mənliyinə, şəxsiyyətinə xəyanət etməsin. Bu da deməkdir ki, arzularına xəyanət etməsin, arzularının arxasınca getsin. Bu da deməkdir ki, artıq xəyanət edə bilərmi, edə bilməzmi deyə insanın təməlində qoyulur bu. Onun tərbiyəsində yol verilir. Uşağı mütləq mənim istəklərimin arxasınca gedəcəksən deyərkən, onun özünün öz arzularına, öz hədəflərinə xəyanət eləməyə məcbur edirik və artıq xəyanətin yolunu bir dəfə dadan uşaq xəyanət edən bir insan kimi rahat böyür və bəzən xəyanətinin fərqində olmur. Çünki itirdiklərini göstərmirlər, ona çalışırlar, kompensasiya etsinlər. İnsan etdiyi hər bir adımda müsbət və ya mənfi tərəflərinin mütləq qarşılığını yaşamalıdır ki, ölçünü, çəki düzəni özü verə bilsin. Yəni, xəyanət edəndə itirdiklərinin dəyərini anlamalıdır, itirdiyi nələrsə olmalıdır ki, sonra bu adımdan geri çəkilsin. Tamam, onda da mən qonağımızı studiyamıza dəvət edək. Qısa aradan sonra birlikdəyik yenidən. Dəyərli
dik tabanlasız davam edirik. Mövzumuz xəyanət olacaqdır. Əslində xəyanət nədir və insan niyə xəyanət edir? Qonağımız psixoloq Elnur Rüstəmovdur. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Təşəkkür edirəm. Söhbətimizi elə mövzuyla başlamaq istəyirəm. İnsan niyə xəyanət edir? Valla buna bir mənalı biraz cavab vermək çox çətindir. Çünki hər bir xəyanətin özünün motivləri olur. Yəni, özdə xəyanət hər insan üçün ayrı bir məna kəsb edir. Onda mən sualımın bəlkə formasını dəyişim. Biz artıq uşaqları böyüdərkən tərbiyədə, uşaq tərbiyəsində hansı məqamlara diqqət yetirək ki, onlar böyüdükcə öz dəyərlərinə, vətənlərinə, özlərinə, dostlarına, valideynlərinə, doğmalarına, həyatlarında olan canlı və cansız nə varsa onlara xəyanət etməsinlər. Onların dəyərlərini tapdamamağı öyrədək onlara. Bunu öyrətmək üçün öncə gərək biz yaxşı valideyn nümunə olmalıdır. Uşağa nə isə öyrətmək ehtiyacı yoxdur. Bəzən deyirik, biz uşağı tərbiyə eləmək üçün nə etməliyik, haradan başlamalıyıq. Biz çox zaman deyirik ki, elə özünüzdən başlayın, bu kifayətdir. Valideyn birinci növbədə yaxşı nümunə olmalıdır. Bu nümunə özü çox yaxşı bir tərbiyə üsuludur. Yox, əgər valideynin tutaq ki, danışdığı ilə davrandığı üst-üstə düşmürsə, bu elə uşağın özündə çox böyük bir frustrasiya yaradacaq, bir xəyal qırıqlığı yaradacaq. Deyir, mən bunu deyir, özü başqa bir şeydir. Ona görə bax, o məqama fikir vermək lazımdır. Və ümumiyyətlə, mən düşünürəm ki, ailə daxili münasibətlərin normal olması o ailədə sağlam uşağın böyümə ehtimalını yüksəldir. Çünki uşaq iki fikir arasında qalmır. İstənilən ailə daxili konflikt uşaqların iki fikir arasında qalmasına gətirib çıxarır. Deyək ki, atanın hə dediyinə ana yox deyir. Və yaxud ana hə deyirsə, ata yox deyir. Çünki bunların bir-biri ilə problemi var. Və bu problemi də uşaq üzərindən həll edirlər. Və bu məqamda diqqətli olmaq lazımdır. Bilirsiniz, elə şeylər var ki, onun bir mənalı izahını vermək çox çətindir. Yəni, varmı elə bir ailə, ümumiyyətlə orada problem olmasın, o da yoxdur. O da baxır da, ailə var ki, ona problem kimi baxır, ailə var, baxmır. Biz ümumən, misal üçün, böyük problemlərdən danışırıq. Ora daxildir şiddət, ailə daxili zorakılıq, ağır zərərli vərdişlər. Bütün bunlar bu ağır problemlərdir. Ümumiyyətlə, ailə institutunu kökündən sarsıdan bir şeylərdir ki, burada son dərəcə diqqətli olmaq lazımdır. Və uşaqda da vətənpərvərlik, vətənə bağlılıq, dövlətə bağlılıq, bu da ailədən formalaşır. Yəni, ən azından valideyn bir bayraq evdə qoya bilər. Çünki bayrağı qoydunsa, sual çıxacaq ortaya ki, ayata bu nədir və yaxud ayana bu nədir. Sonra izahat verir. Sonra dövlət atributlarını belə-belə formalaşır, göstərir, izahat verir. Bu cür yaranmalıdır və belə deyək də, bunu da hər kəs ala bilmək iqtidarındadır. Ən azından biri desə mənə bayraq gedib alıb da verəcəyəm buna və yaxud tapıb da verəcəyəm. Yetər ki, istək olsun. Bax, bunu formalaşdırmaq lazımdır. Yəni, o milli şuuru formalaşdırmaq lazımdır ki, o görsün, onu görəndən sonra sabah bir yolunu tapacaq. Çünki biz indi qlobal dünyada yaşayırıq, sabah harada təhsil alacaq, nə formada təhsil alacaq, o bugün biz onu proqnoz edə bilmirik. Bizim üçün vacib olan harada olursa olsun, yaxşı vətəndaş olsun. Yaxşı insan olsun, buna çalışır. Yaxşı vətəndaş, yaxşı insan, bəzən yaxşı ər, yaxşı iş yoldaşı, yaxşı dost ola bilmir, xəyanət edir. Ailədə də bu baş verir açıqcası. Biz ailə psixologiyasında bu məsələyə necə baxırıq? Elə ailə var ki, misal üçün, ailə başçısı çox yaxşı atadır, ancaq yaxşı ər deyil. Misal üçün, çox yaxşı ərdir, ancaq yaxşı ata deyil. Biz deyirik, o zaman bir uğurlu ailəlikdən danışa bilərik ki, o həm yaxşı ata olsun, həm yaxşı ər olsun, bunları özündə. İndi xanıma da demək, yəni kişilərin üstünə düşmək lazım deyil. Elə xanım da var ki, çox yaxşı anadır, ancaq həyat yoldaşı deyil.
və yaxud çox yaxşı həyat yoldaşıdır. Ana kimi zəifdir. Ailə bunu bilməlidir və bunun üzərindən iş aparmalıdır. Yəni, çox vaxt görürük də, misal üçün, çölə çıxanda hər kəs onun başına and içir, deyir ki, ondan yoxdur, xoşbaxtdır bu xanım, ondan ailə qurub. Evdə görsəm, bütün günü davadalaş edir. Və yaxud bir yerdə olanda bir-birinə münasibətləri yaxşı deyil. Yəni, ər kimi yaxşı deyil. Ancaq deyirlər ki, bir sual ortaya çıxır, ailə konfliktlərinin səbəbi nədir? Bunun səbəbləri müxtəlif formada olur. Çünki hər kəs ailə qurmamışa qədər bir mərhələləri keçir. Ailə psixologiyasında ona deyilir. Hansı mərhələlərdə olur? Misal üçün, monada mərhələsi tək bir mərhələdir. Deyək ki, 25 yaşında bir insan dedi ki, mən ailə qurmağa qalxıram. Bunun 25 yaşına qədər bir həyatı olur. Böyüdüyü ailə olur. Sonra nə bilim, indi tək qalıb, ailə üzvü. Bunun formalaşdığı mühit onun psixologiyasını formalaşdırır. Birinci bu nəzərə almalıdır. Sonra diqqət eləmək lazımdır ki, böyüdüyü mühitdə onun valideynləri ilə münasibəti necə olur? Buna diqqət eləmək lazımdır. Sonra iş mühiti nədən ibarətdir? Necə olmalıdır ki, ailə ilə münasibəti? Bir insanın uğurlu ailə başçısı olması üçün yaxşı qadın, yaxşı fərqi yoxdur. Elə xanımdan başlayaq. Bir xanımın uğurlu həyat yoldaşı olması üçün ailədə nə görməlidir ki, o həyat yoldaşlarına yaxşı həyat yoldaşı olsun? Bilirsiniz, həyat yoldaşı üçün tək ailənin xanımı olmaq azdır. O yeri gələndə ona analıq da etmək bacarmalıdır, xanımlıq da etmək bacarmalıdır, rəfiqəlik də etmək bacarmalıdır. Bilirsiniz, ola bilər, indi kimsə desin ki, yox, çox şey istəmədiniz siz. Biz söhbət əgər bir gözəl bir ailəlikdən gedirsə, bu mücadiləni də verməli. İnsan verməlidir bunu. Mən yaxşı bir həyat yoldaşı olmaq istəyirəmsə, mən yeri gələndə atası da olacağım, rəfiqəsi də olacağım, həyat yoldaşı da olacağım. Mən bunu özümdə birləşdirməsəm, hansı ailə, belə deyək, uğurlu ailədən söhbət edir. Nəyə gətirib çıxarır sonra? Sonra münasibətin yaxşı olmasına, evdən qaçmamağa, vaxt olan kimi evə getməyə, uşaqlarla zaman keçirməyə, bir bəhanə tapıb evdən qaçmamağa gətirib çıxarmır. Sən vaxt olan kimi qaçırsan evində, bilirsən ki, dıq-dıq olmayacaq, söhbət olmayacaq, oturarım deyil. Evi istirahət mərkəzinə bənzətmək lazımdır, var qüvvəmizdə? Evdə hüzur olmalıdır. Hüzur, bu çox önəmlidir. Bu evimdə əgər mənim hüzurum yoxdursa. Biz özümüz belə o evdə olmaq istəmirik. Həlbəttir. Ümumiyyətlə, o elə bir yerdir ki, biz həmişə tövsiyə edirik ki, ev sənin hüzur tapacağın yer olmalıdır. Mən səhər misal üçün dururam, sevinirəm işə gedmək, axşam da sevinirəm evimə gedim. Və orada münasibətdə çox iki tərəfdən də asılıdır. Yəni, bu iki tərəfdə çalışmalıdır. Mən münasibət yaxşı olmalıdır ki, mən gedim, misal üçün, evdə də oturum, ünsiyyət də qurum. Hüzuru tək təmin eləmək mümkündür mü? Çətindir. Yəni, bilirsiniz, insan bir yerə qədər mücadilə aparır və siz görəndə ki, qarşı tərəf heç bir qarşılıq vermir, yorulur, insan mənən tükənir. Yəni, sən bugün deyirsən, sabah düzələr. Sabah deyirsən, bayramdan sonra düzələcək. Nə biləm, gələn il düzələr. Düzəlməyəndir, bizdə insandır. Yəni, o bir yerə qədər dözür, ondan sonra dözmək çətin olur. İkincisi də belə götürəndə, biz həmişə insanlarla iş prosesində də bu söhbətə qayıdırıq. Hər kəs xoşbaxt olmaq üçün ailə qurur. Yəni, ana məqsəd xoşbaxt olmaqdır. Və bir insan bir insanla ailə qurmağa qərar veribsə, deməli, bunların qəşən günləri də olubdur. Bunlar birbirini seviblər də. Sonra nə baş verdi? Nişan gətirəndə problem yarandı, toyda problem yarandı, cihiz verə bilmədilər, nə söz vermişlər. Bu sonra yaranır. Bax, ona diqqət eləmək lazımdır ki, nə dəyişdi? Çünki orada deyirlər rol keçidləri. Rol keçidləri nədir? Görür ki, misal üçün, nişanlılıq dönəmi çox yaxşı münasibətləri olur. Və yaxud evlənəndə çox yaxşı idi. Artıq ailə qurandan sonra məsuliyyətlər vardır. Bu görülməlidir. Əzim, sən ailə qurmuşsan. Qabaq gecə yarı evə gəlirdin. Ailə qurmuşsan da tez gəl. İndi ayda ildə olar bir-iki dəfə bu problem deyil. Darıxırsa tez gələcək. Hər gün getmək doğru deyil. Sən nə qədər dostlarından görüşərsən. Bu yazıq da pəncərədən gözləyir. Sən açan gələcəksin. Amma evi də hüzurlu eləmək lazımdır. Bu arada istəyirəm tamaşaçılarımıza bir balaca
sizi sözünüzü kəsib bildirəm ki, müzakirəmizə siz də qoşula bilərsiniz ekranda gördüyünüz əlaqə vasitəsilə. Facebookdan, Instagramdan və WhatsApp nömrəmizə yazmaqla xəyanət barədə fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Elnur bəy, mən bir sualım da oldu. Belə çıxır ki, xəyanətə qədər və xəyanətdən sonraki bir etap var insanların həyatında. Heç kim əlini vicdanına qoyub və yaxud da ki, öz sinəsini döyərək deyə bilməz ki, mən xəyanətdən sığortalanmışam. Mənə qarşı heç kim xəyanət etməyəcək. Biz xəyanətə gətirən səbəblərdə bilirik ki, bizdən də asılı nüanslar var, qarşı tərəfdən də asılı nüanslar var. Bunu çox vaxt müdaxilə eləyə bilmirik və bunun üçün reseplər çox vaxt keçərli olmur. Bəs xəyanətdən sonra biz nəyə fokuslanmalıyıq? Nədən tutunmalıyıq ki, bu etapı aşıb keçə bilək, ayaq üstə dura bilək? Siz insan elə bir varlıqdır ki, onun digər canlılardan fərqləndirən ən mühüm keyfiyyətlərdən biri də o vicdan əzabıdır. Söhbət indi bilmirəm də, xəyanət çox şey ola bilər, nə bilim. Uşağın valideynə xəyanəti ola bilər, valideynin uşağı. Söhbət əgər kişi-qadın münasibətində və burada yaşanan xəyanətdən gedirsə, birinci, bütün belə deyək də, bu məsələlər xəyanət kimi dəyərləndirilmir. Xəyanət kimi o vaxt dəyərləndirilir ki, o ortaya çıxır, bəlli olur, sonra ona münasibət bildirirlər. Bunların bir qismi sadəcə oyun prosesi kimi baxılır, xəyanət kimi yox. Deməli, bəlli deyilsə, bu xəyanət deyil? Yox, belə qiymətləndirəndə, indi bunlar hamısı buna xəyanət kimi baxmırlar ki. Əgər xəyanət kimi baxsaydılar, o zaman etməyəcəklər. Etməzdilər. Düzdür mü? Bunu siz nə zaman xəyanət kimi dəyərləndirirsiniz? Artıq ortaya çıxaran. Ortaya çıxarmayanda o öz içində o əzabı çəkir. Öz içində çəkir də vicdan əzabı. Durub demir ki, qarşı tərəfə belə bir problem yaşayır. Əzab çəkirsə, niyə ortada xəyanət faktı yaranır ki? Axı, bu hər hansı bir şantaj deyil, şər deyil. Xəyanət insanın şüurlu surətdə atdığı bir addımdır. Bunu biz deyə bilmərik şüurlu surətdə. Ona qalsa əgər, həmin müstəvidə onda görə heç kim xəyanət eləməyir. Ən böyük xəyanətlər birinci beyində başlayır. Yox. Və sonra reallaşır. Artıq əgər vicdan əzabı çəkəcəksə, beyində başlayanda qarşısını almaq mümkündür də, yox? Yox, mən sizlə razıyam. Məsələ burasındadır ki, bəzən situativ bir şey ola bilir. İndi biz düzdür, mövzu çox böyük mövzudur, özdə çox təhlükəli bir mövzudur. Bura girmək də biraz. Elə mənim, bu mən belə qənaətə gəldim ki, sizin danışdıqlarınızdan. İnsan ümumiyyətlə hedonistik varlıqdır. Yəni, insan hər yerdə xoşbəxt olmaq istəyir. İşdə xoşbəxt olmaq istəyir. Biz bir masada oturmuşuq, masa ətrafında zövq almaq istəyirik. Ünsiyyətdə olduğumuz insanlardan zövq almaq istəyirik. Ailə həyatımızdan zövq almaq istəyirik. Yəni, hər an biz zövq almaq istəyirik, xoşbəxt olmaq istəyirik. Və insan bu xoşbəxtliyi öz evində tapmayanda, o huzurunu tapmayanda, ona cavab verməyəndə, axı dedim ki, hedonistik varlıq olduğu üçün, o nədir? O zaman dediyiniz kimi, özündən asılı olmayan situativ bir xəyanətdə üz-üzə gələ bilir. Mən düz mü anladım sizi, düz mü başa düşdüm? Onu bilmək istəyirəm ki, düz başa düşdüm. Yəni, insan o zaman xəyanət edir ki, insanı xəyanətə vadar edən səbəblər var. Yəni, nə zaman ki, ailədə xoşbəxt deyil və ya insan kimi xoşbəxt deyil, özünə xəyanət edir və ya da ki, ailəsində mi xəyanət edir. Yəni, əsas olur ki, insan xoşbəxtliyini bu və digər mənada tapa bilməyəndə xəyanət edir. Yəni, fərqi yoxdur burada, təkcə ailə xəyanətindən söhbət getmir. Ümumiyyətlə, yəni, xoşbəxtlik axtarışında olmaq insanı. Siz ətrafda da insan görə bilərsiniz ki, bizdə bir söz var da, hər şey var. Sadəcə bunun xarakteri budur da. Bunu nədə verirsin? Yəni də gedib xəyanət edir. Hər şeylər var. Fikrim çatdım. Elə insanlar da var ki, özünüz də qalsız, fikirləşsiniz ki, nəyin çatmır? Kriptoman insanlar var. Sənin nəsə çatmır da orada? Yox. O, hansısa bir psixoloji travma ala bilər və yaxud böyüdüyü ailə mühitində bir travmatik olay ola bilər ki, zaman keçdikcə bu insan belə deyək də, öz həyat prinsipinə bunu çevirir. Az qala həyat prinsipinə çevirir. Kim ki, fərqlidir? Bu çox istisna adamlar olur. Biz bunu hamıya şamil edə bilmərik. Bəli, ailə münasibəti yaxşı olmaz, sığortalayır.
çox şeydən insanı soğurtalayır və bunu qor. Bəli, insan həzzə yönəlik varlıqdır, acıdan qaçan varlıqdır. Yəni, insanlar düşdüyü situasiyadan həmişə çalışır ki, həzz alsın. Və insan o prosesə tez adaptasiya ola bilir, yəni uyğunlaşa bilir. İstənilən mühitdə çalışır ki, ondan həzz alsın. Və biraz burada xarakteri xüsusiyyətlərdə rol oynayır. Uşaqlıq ağrıları ilə, travmaları ilə bağlı ola bilərmi? Deyək ki, uşaqlıqda belə bir fikir var ki, uşaqlıqda ailəsi tərəfindən kifayət qədər sevgi görməyəndə, insan diqqət görməyəndə. Bəli, orada diqqət çatışmamazdır. Buna yol aça bilər. Misal üçün, görürsünüz də, elələri var ki, özdə izahat verə bilmir, etdiyi xəyanət. Görürsünüz ki, bilincaltı diqqət çəkməkdir və yaxud o sevilməmək bir doyğusu var. İndi buna iki dənə yaxşı söz deyiblər, bunun ürək gedib, özünü çox yaxşı hiss edib. Bəzən bu travmatik olaylar yol aça bilər. Tutaq ki, sevgi doyumsuzluğu, diqqət çəkmək fonunda onu edə bilər. Xəyanət qədər ağır ikinci bir məsələ var ki, biz məsələyə qadın xəyanəti kimi baxıraq. Kişi xəyanətinin üzərinə yüngül keçib dayanırıq, amma qadın xəyanəti deyərək çox ciddi dayanırıq və biz burada əsas faciəni onda törədirik ki, insan xəyanətindən danışmırıq. Qadın xəyanəti deyərək dayanırıq. Yəni, bu nə qədər doğrudur? Çox doğru qeyd edirsiniz. Yəni, cəmiyyət silkələyir qadın xəyanəti ifadəsi. Amma kişi xəyanətində hələ bir qadına tövsiyələr də verirlər ki, nə olar ki, deyərək. Yox, biz çox maraqlı bir məqama toxunduq. Burada insan faktorundan danışmaq lazımdır. Bunu bölməyə, kişiyə, qadına. Yeri gələndə kişi də qadınla xəyanət edildi. Amma təbliğatı belə aparırıq ki, kişiyə olar, qadına yox, insana olmaz təbliğatı getməli deyilmi? O, bugünün təbliğatı deyil. O, bəşər tarixi yaranandan bu təbliğat aparılır. İkincisi də bu tək bizdə aparılmır. Bu demək olar ki, bu qlobal bir yanaşma. Peki, kişilərin poligam, qadınların isə monogam olmağını əsas qədirək? Qadının funksiyaları çoxdur. Yəni, belə başı göstərəcək. Qarışmalıdır o işləmə. Qadından bizim gözləntilərimiz həmişə çox olur. Yəni, qadına ana kimi baxmışıq, ən belə yaxın insan kimi baxmışıq. Bəlkə də bunu demək, qadının üstünə məsuliyyət qoymaqdır. Yəni, biz onu o qədər ülviləşdiririk, həm də yüklüyürsən də o insanı ki, etmə, bundan biraz uzaq dayanmaq. Burada məhz o insana qarşı xəyanət edirsin. O yükü çox olan insanın biraz da yükünü artırıram. Mən yenə o sualıma qayıtmaq istəyirəm. Çünki bu çox mücərrəd, illərlə, əsrlərlə cavabı tapılmayan bir nüansdır. Və üstə gəldə, əgər həqiqətən də, misal üçün, sevinç qeyd edədi ki, insanın uşaqlığında bizə qədər, yəni və yaxud da ki, öz yarını görənə qədər travmaların varsa, xasiyyətində bu xüsusiyyətlər varsa, bu insan xəyanət edib və qarşı tərəf bunu bağışlamaq istəyir və yaxud da bağışlayıbsa, onlar yollarına bir də davam edirlərsə, hər şeyi refresh edərək. Bax, bu nüansda, hətta ayrılan halda belə, bu ikinci tərəf, hansı tərəf ki, xəyanətlə üzləşib, o həyata necə tutunsun, nələrə fokuslansın? Yəni, biz onlara kömək üçün, psixoloji dəstək üçün nələrsə deməliyik. Çünki əvvəlki müddəti o təsir edə bilmir də. Yəni, uşaqlıqda qarşı tərəfində travma alıb, bu insan nə etsin? Bəlkə bundan sonrakına nəsə təsir edə bilər? Birinci, bu net deyim, belə şey görürlər, geçsinlər psixoloqa. Bu bir. İkinci, bu məsələdə biz, tutaq ki, qadın belə halına rastlaşanda, qadın psixologiyası məsələyə ayrı cür yanaşır. Mən danışaram praktikadan. Məsəl üçün, qadın həmişə fikirləşir ki, bax, bu, deyək ki, həyat yoldaşım və yaxud sevdiyim insan, yaxın dostum, bu xəyanəti məni kimlə dəyişir? O həmişə birinci o sualı verirlər. Və sonra başlayır araşdırmağa. Onun şəkilinə baxacaq. Məndən qəşəngdir, yoxsa qəşəng deyil. Məndən cavandır, cavan deyil. Sonra başlayar ondan sonra dəyərləndirməyə. Əgər ondan cavandırsa, qadın depresiyaya düşə bilər. Ondan qəşəngsə depresiyaya düşə bilər. Narahat ola bilər ki, deməli, mən gözəl deyiləm. Yox, əgər ondan gözəl olmazsa... Axı, iki qat depresiyaya düşür onda. Yox, belə yaşı da, misal üçün, ondan çox olarsa, bugün bu situasiyada qadın içində bir toxtaqlıq tapır. Misal üçün, getdim, məni kimə dəyişdim.
özünü müdafiə mexanizmi. Onun müdafiəsi, o balans yaranır. Əks təqdirdə biraz çətin olur. Kişilər xəyanətə başqa cür yanaşırlar. Bu bir yanaşma tərzi. Bəli, bu travmatik bir olaydır. İlla deyil, ailə dağılsın. Ancaq ailə sütunu ortadan sarsılır. Bəli. Və ondan sonra, bəli, biz görürük ki, xəyanətdir. Əgər bu ortaya çıxdısa, tərəf bir müddət özünü yığışdırır. Necə, telefonu artıq ortadadır, artıq koddan çıxarır. Nə bilim, iş qutarandan sonra qaçır evdə oturur. O bir müddətdir. Biz deyirik ki, o situativ bir davranışdır. Bu davamlı olsa çox yaxşı olur. Necə olur ki, bir tutulan kimi başlayır vaxtında evə gəlməyə, sonra hər şey deməyə, gəzməyə aparır. Adama sual verir, sən gözləyirdin, illa ki, tutulasan, bunu edəsən. Yəni, bunsuz da sən edə bilərdin, münasibət yaxşı olur. Çünki tərəflərin yəndə deyirəm, yanaşmaları bu məsələyə fərqlidir. Bütün hallarda çətin bir mövzudur. Çox təəssüf ki, qeydimi bilmirəm hara etmişəm, amma belə şifahi deyəcəm onu. Axtardım, tapmadım. Bir neçə il bundan öncə digər kanallardan birində çalışanda bir vəkillə bu haqda söhbət etmişdik. Vəkil deyirdi ki, yəni xəyanət faktoru olub da, boşanan ailələri taliyi eyni olur adətən. O hissatlarını yazmışdım, amma çalışacağım, yadıma salım nə dediklərini. Necə, tarixçi necə başlayırdı? Valideynlərimizin tanışdığı ilə, razılığı ilə ailə həyatı qurduq. Ailə həyatı qurmaq istəmirdim, məcbur etdilər. Nişanlı vaxtı yola getmirdik, nişanı qaytarmaq istədik, utandıq. Sonra ailə həyatı qurduq, uşağımız oldu, sonra daha da yəni, məsuliyyətimiz çoxaldı. Lakin sonradan yaşaya bilməmək şiddətli keçimsizlik başladı və sonra xəyanət oldu. Və maraqlıdır vəkilin yəni bu çıxışından sonra, o sitatından sonra mən ona belə bir sual verdim ki, bəs belə bir ailə həyatını ümumiyyətlə davam etdirməyə lüzum varmı? Ki, hansı ki şiddətli keçimsizlik var və bir halda ki, sonu xəyanətlə nəticələnəcək. İndi o vəkilə verdiyim sualı sizə də ünvanlamaq istəyirəm. Yəni, belə ailə həyatını davam etdirməyə lüzum var mı? Bir aydakı artıq xəyanət var və şiddətli keçimsizlik var. Birinci, onun dediyi argumentlər bu kognitiv yanaşma deyilərdir. Düşüncə ilə bağlı bir problem. Dünənə qədər bir yerdə yaşayırdınız, hər şey yaxşayır. İndi münasibət pisləşir, bəlli olur ki, nişanlılıq dönəmində bu, buna gül verməyibmiş. Bizim o vaxtı niyə demirdim? Yəni, belə götürək də, bu, etdiyi əmələ haqq qazandırır. Tutaq ki, biz oturmuşuq, düzdürmü? Öncə fikir yaranır. Sizdə ki, bu yaxşı insandır, yoxsa pes insandır. Sonra başlayırsa, əgər yaxşı demişsinizsə, ona əsaslar aktarırsınız. Burada kognitiv düşüncə ilə hər kəsi sevmək mümkündür. Yox, burada söhbət nədəndir? Ona kognitivdə nə deyir? Əgər sənin düşüncəndə nə qədər pozitiv şeylər olarsa, sən pozitivi də tapacaqsan. Bu, bir magnet kimidir. Negativ olsa, deyərsən, insan pisdir, elə pis insanlar çıxacaq qarşınıza. Deyərsiniz, yaxşıdır, yaxşıları çıxacaq. Bunu qəti bölmək də olmur axı. Hamı necə pis ola bilər? Və yaxud, hamı necə yaxşı ola bilər? Yox, belə bir şey yox. Bu mümkündür. İkincisi, bunun üstündə keçimsizlik var, bunu düzəltmək daha yaxşı olar, nəinki boşanma. İndi sual olunur, bütün boşananlar xoşbaxtdılar mı? Yox. Çünki boşanan hər bir ailə potensial bir normal ailəni təhlükə altına qoyur. Mən bunu etiraf edək də, bu boşanıbsa, bu sabah ailə qurmalıdır. Kimlə ailə quracaq? Hə, boşanmış biri ilə, tamam, razıyam sizin adına. Hə, birini də zərbə altına qoyacaq. Çünki bunlar sabah cəmiyyətə çıxırlar. Və bu potensial təhlükə yaradır. İndi bunu insanın tərəfini qoyuruq da, bir kənara geçsin. İndi mən sizə sual verirəm, ailə var ki, boşanıb 5 ildən sonra təzdən bir yerə gəlib. Niyə boşandınız, niyə? Bəlli oldu ki, bunlar ayrı qalanda, bunlar seviblərmiş bir-birini, bunlar bir-birsiz qala bilmirlər. 5 ildə itirdiniz axı. Əslində, boşanma da böyük şeylər miqyasda. Siz gedib bunu sorğu da verib götürə bilərsiniz. Qadın boşandımağa qalxdığı təqdirdə ailə dağılır. Boşanmaya böyük faizdə qadınlar gedir. Boşanırlarsa, deməli, burada həmçə qadındır. Qadın getmir, qadını vadar edirlər, bəlkə belə ifadə eləyək. Kişini boşanmadan geri döndərmək olur. Qadın deyibsə, boşanıram, qutardım.
Amma qadın artıq son həddə boşanmağa gedir. Qadını boşanmağa vadar edən səbəblər var. Qadınlar dözümlüdür, əlbəttə. Yəni, o situasiyaya kişi dözməyəcək. Məsəl üçün, bu problem 10 ildir var. Deyək ki, adam deyir ki, bütün günü gözləyirəm, bugün gəlib nə konsert verəcək evdə? Döyülməkdir, döyülmüşəm, söylməkdir, söylmüşəm, mən dözmüşəm. Bu, ayrı bir söhbətdir. Yəni, qadın fədəkarlıq edib uşaqlarına görə, ailəni qoruyub saxlama, nəticə olmuyor. Sual oradadır ki, yəni, qadın boşanmağa qalxdığı təqdə, yəni, ərzəni daha çox qadın verir. Bıçaq sümüyə dirənəndə. Dirənəndə, o qadın artıq beynində həll edir, gedir. Biz onu misal üçün rastlaşırıq da görürük ki, belə bir problemlərimiz olur. Yəni, kişini, qadın istəsə, əgər ailəni dağıtmamaq üçün bütün mümkün variantlardan istifadə edir. Amma qadın üçün bitən münasibəti bərpa eləmək mümkün deyil. Öncə beynində bunu həll edir. Yəni, kişi onun gözündən düşür, sonra ürəyinə, ürəyindən daşılır, bitir. Yəni, o gedir o periodundan ki, öncə düşüncəsində bitirir. Yəni, düz deyindi, sual oluna bilər ki, sevgisiz ailəni saxlamağın nə mənası var? Çətindir. Təsəvvür edin ki, 9 milyard insan yaşayır bu yer kürəsində. Sən birindən bir evdə yaşayırsan, ancaq sevmir. Belə də yaşamaq olmur. Nətər mən sevməyən adamla bir evi paylaşım. Ondan sonra deyirsən, gedib bir sevən adam. Mənim də sualım onlar ibarət idi. Onu formalaşdırmaq lazımdır. Bilirsiniz, bunun üçün açıqcası, yəni kişi psixologiyası fərqlidir, qadın psixologiyası fərqlidir. Yəni, kişilər məsələyə ayrı cür yanaşırlar, qadın ayrı cür yanaşır. Siz əgər, deyək ki, bir yemək hazırladınız, gətirdiniz qarşı tərəfə, qoydunuz düzdür. Qadın həmişə baxır, gözləyir ki, bir sağ ol desin. Bir təşəkkür elə də, bir saat mən yemək bişirirəm. Kişi üçün o xüsusi əhəmiyyət kəsb eləmir. Eləsi var deyəcək, eləsi də var deyəcək, borcum da bişirməlisən. Kimsən, qadın minimal bir diqqəti istəyir. Bir o diqqəti ver kölənə. Verməsən, bir dəfə, iki dəfə, üçüncü dəfə problem çıxacaq. Yəni, burada kişi qadın psixologiyasını minimal səviyyədə bilmək uğurlu ailəlik üçün çox vacibdir. İndi bunu kimsə deyə bilər, bu sünürlük deyilmi? Nə biləm, axı təbirlik harada qaldı? Ona qalsa hər şeyə bir-biz ad tapıb, pis çıxara bilərik. Bu sünürlükdir, sünürlükdir, bu ayrı bir söhbət. Təşəkkür etməyin, niyə sünürlük olsun ki? Elementar bir şeydir. Eləməyəndə bir dəfə də soruşur, yemək nədər? Deyirsən, hə, yaxşı. Ona görə demədi, dedi, bir sağ ol, deyəm. Qab bilmir, yemək necədir. Demək ki, zamanında onun tərbiyəsindən isə boşluğa yol verilib, təşəkkür etməyi öyrətməyiblər. Uşaqlıqdan öyrətmək lazımdır. Söhbətimizə də belə başladıq. Nələr edək? Təşəkkür edə bilməmək. O, qarşı tərəfi pis insan eləmir axı. Ola bilər ki, onun günahı deyil ki, uşaqlıqda ona təşəkkür etmək qabiliyyətini aşılamayıblar. Və bu işi heç olmasa xanım öz öhdəsinə düşən mərhələdə izah eləməlidir ki, misal üçün, mən sənin üçün bunu hazırlamışam. Verib sonra gözləmək bir hanı təşəkkür, bu başqa münasibətdir. Bir də təqdim edəndə bunu mən sənin üçün hazırlamışam, bunu ona görə qatmışam ki, sən bunu sevirsən, sənə xoş olsun deyə hiss elətdirəndə, o da eyni hissləri sənə qaytarır. Qadın bir tərbiyyətçidir burada. Yox, qaytarmayanda artıq o deməkdir ki, bu insanın artıq daxilində biz 100% deməsək də pis nüanslar daha qabarıqdır və bu insanla yola getmək mümkün deyil. Tərbiyyədə çatışmazlıq həmin tərbiyyəsi zəif olan insanın problemi deyil. Onu sonra tərbiyyə etmirsə, etmək istəmirsə, bariyer yaradırsa, artıq insan uyğunlaşmaq istəmir. Səmanın sözünü qüvvət demək ki, qadın o qədər müdrik olmalıdır ki, ailədə. Təqdim etmək. Zaten psixolojuyur mu qadın ona tərbiyyə vermək deyək də, tərbiyyəndirməni də sevmək? Qadın yaradır da ailənin psixoloji mühitini. Formalaşdırır. Qadın özdə onların müxtəlif yolları vardır, metodları var xanımların. Tutaq ki, o baxır ki, kişi yaxşı söz demir də. Bir, iki, üçüncü dəfə xanım misal üçün deyəcək ki, çox qəşən görünürsən. Niyə? Sən də deməlisən, sən də qəşən görünürsən. Və yaxud, mən səni sevirəm. O gözləyir ki, da bunu demədi də bu sözü. Heç məsələn, mən deyim, o qaytaranda özümü xoşbaxt hiss edir. Mən də deyə bilər ən azından. Ən azından mən də deyə bilər. Bizdə adətən kişilər elə deyir. Hə, yaxşı, mən də səni sevirəm. O, onu dedi ki, o sözü eşitsin.
qursalar yaxşıdır. Yəni belə də götürəndə xanımlar müxtəlif bu şeylərdə istifadə edirlər üsullardan. İndi adam gedib belə götürəndə fərqi yoxdur. Bir saçının rəngini dəyişdi. Nur müəllim, bir fərq elədi. Ailədə o qədər uyğunluqlar olmalıdır ki, biz heç uyğunluqlara toxunmadıq. Yəni o uyğunluqlar üst-üstə düşməyəndə də ailədə konflikt yaşanır da. Yəni, misal üçün, hansı uyğunluq? Məsəl üçün, insanların dünya görüşü üst-üstə düşməlidir. Bəli. Mənəvi tələbatları üst-üstə düşməlidir. İntellektual səviyyələr az çox üst-üstə düşməlidir. Bəli. Və s. Bunun kimi uyğunluqlar çoxdur. Yəni mədəni səviyyəsi üst-üstə düşməlidir. Yəni bunlar üst-üstə düşür. Biz heç bu haqda danışmadıq. Bunlar üst-üstə düşməyəndə də onlar üst-üstə düşür ki, bunlar bir yerə gəliblər də. Hansısa axı, bizim ailələr ailə qurulana qədər bizim imkanımız olmur onun. Biz 2-3 aydan sonra ailə həyatı qururuq. Necə biz tanıya bildik bir-birimizi? Reallığı biz götürək, reallığı götürək. Bugün 10 il bundan əvvəlki ailəlik yoxdur. Yəni bugün insanlar bir-birləri haqqında müəyyən məlumatı ala bilirlər. Hə, bir insan tutaq ki, təhsillidir, təhsil almayandan bir araya gəlir. Bu ayrı bir söhbətdir. Orada da hansısa ola bilər. Təhsil tək diplomla ölçülmür ki, adam var ki, diplomu var, ancaq dünya görüşü o qədər də yoxdur. Vaxtımız yekunlaşır, mən sonuncu sualımı vermək istəyirəm. İnsanların həyatında xəyanət baş verəndə, adətən kişilər qadına xəyanət edəndə, biz deyirik ki, uşaqlar var, ailəni dağıtma, hansı kişi eləmir ki, deyərək haqq qazandırırıq. Qadın isə xəyanət edəndə mütləq bir faciə gətirib çıxardırıq, məsələni döy, öldür, boşa göndər atasının evinə və s. Sadəcə qısa fikrinizi bilmək istəyirəm ki, ümumiyyətlə bu xəyanətə məruz qalan ailələrə müdaxilə eləmək lazımdırmı? Məsləhət vermək lazımdırmı? Yoxsa buraxmaq lazımdır öz münasibətlərinə? Qısa fikrinizi bilmək istəyirəm. Dəstək olacaqsa peşəkar dəstək olmalıdır. Çünki ola bilər ki, peşəkar dəstəyi olmasa problem böyüyə bilər. Çünki hər kəs öz tərəfindən yanaşacaq. Tutaq ki, bu tərəf müdafiə edəcək, o tərəf üstünə gələcək. Sonda biraz da gəlir. Peşəkar dəstəyi almaq və ikincisi də xəyanət varsa, birinci növbədə prosesi bloklamaq lazımdır. Məsələni həll eləmək, ondan sonra nə etmək lazım olmaq haqqında qərar vermək. Çünki bugün, lap belə götürək də, xəyanət yazışma səviyyəsindədir. Bunu yazan bir xanımdır və yaxud bir kişidir. Çox vaxt görürük ki, onlar bilərəkdən edir. Nur bəy, biz sizə təşəkkür edirik, belə başa düşürük ki, çox böyük bir dəryaya baş vurmuşuq və bu 40 dəqiqə buna bəhs eləməyəcək. Təkrar bu mövzuya geri dönəcək. Təşəkkür edirik qonağımıza. Təşəkkür edirik. Qonağımız psixoloq Elnur Rüstəmov idi. Biz bugün xəyanətlər barədə danışırdıq. Övladlarınızın tərbiyəsində buna xüsusi diqqət verin, xəyanət etməmələri üçün indidən formalaşdırın. Sonra gec ola bilər və həyatımızda heç birimiz xəyanətdən sığortalanmamışıq. Bu məqamda diqqət etməliyik. Çünki hər zaman, necə deyirlər böyüklərimiz, kəsib atmaq. Hər zaman kəsibə atmaq olmur. Ailənin təməli nədir? Hər dəfə yaxşı olmaq üçün şans var. Ailənin təməli sevgidir, hörmətdir, anlayışdır və mütləq uyğunluqdur. Əgər bunlar üst-üstə düşməyəcəksə, onda ailədə problemlər yaşanmağa başlayacaq. Odur ki, ailə həyatı qurmamışdan əvvəl mütləq düşünmək lazımdır. Gənclərimizə buradan üzümüzü tuturuq. Düşünün. Problemsiz və xəyanətsiz ömür arzulayırıq. Diktabanlaydınız. Sağ olun. Sabaha kimi.